TV Müsavat izleyiciləri, bizi Facebook və YouTube üzərindən izləyən tamaşaçılarımız, sizləri xoş gördük. Bugün mart ayının 31-i 2021-ci il, həftənin çərşənbə günüdür. Mən aparıcınız Sevinç Dilmanqız ilə daha bir canlı debat verişində qarşınızdayıq. Dəyərli tamaşaçılar, ölkə gündəmini müzakirə edəcəyik bugün də. Bilirsiniz, bugün erməni Daşnak Bolşevik cəllatlarının Azərbaycanlara qarşı etnik təmizləmə soyqırım həyata keçirmələrindən 103 il ötür və Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun deyirik, düşmən lənətə gəlsin deyirik və təbii ki, bugün biz həm də ölkə gündəmindəki mövzuları müzakirə eləyəcəyik. Ermənistanla bağlı, bu düşmənlə bağlı bugün aradan 103 il keçəndən sonra bizə qarşı etdiyi əməlləri müzakirə eləyəcəyik həm də. Və təbii ki, qaynar günlər yaşayır bu günlərdə. Geridə qoyduğumuz bu ərəfədə Azərbaycan insanını narahat edən xeyli mövzular var idi. Təbii ki, onların sırasında Nəcməddin Sadıqov faktoru var idi. Onun sırasında Azərbaycan müxalifət liderlərindən birinin ailəsinə qarşı aparılan kampaniya var idi. Və təbii ki, bununla bağlı verilən rəsmi cavablar, bahalaşma prosesləri və Azal və Azərbaycan Dövlət Dəmir Yolu İdarəsi ilə bağlı prezidentin imzaladığı fərman məsələsi. Bir sözlə, dop dolu gündəm təbii ərəb mövzusunda yaddan çıxarmamaq şərti ilə. Dəyərli tamaşaçılar, nəyə görə bütün bu mövzularla bağlı Azərbaycan insanı düşünür? Bayram günü olsa belə parlament bir araya gəlmədi, təcili fövqəladə toplantı keçirilmədi və bununla bağlı ortaya mövqelər qoyulmadı həyəcanlı məqamlarla bağlı. Azərbaycan siyasəti niyə baş verən proseslərə adekvat reaksiya göstərmir? Bu və dediyim kimi gündəmdəki digər mövzularla bağlı dəqiqələr ərzində maraqlı bir müzakirə sizi gözləyir. Verilişimizin anonsunu da qeyd etdiyimiz kimi realçı, millətvəkili Erkin Qədirli və AK Partinin lideri Tural Abbaslı ilə ölkə gündəmini bərabər müzakirə edəcəyik. Fərqli fikirlərin təbii müşahidəti ilə sizdən sənəvi olaraq nə gözləyirik? Bəyəni, paylaşım və təbii ki, aktivlik. Suallarınızı, rəylərinizi və şərhlərinizi yazın lütfən. Ekranın sağ küncündə avtomatik olaraq saniyə-saniyə gəlir və mən onların hər birini görüb qonaqlarımıza ünvanlamağa çalışıram. Bəyənin, paylaşın, suallarınızı, rəylərinizi gözləyirəm. Bəylər, xoş gəlmişsiniz. Xoş gəldin. Çox təşəkkür edirəm gəldiyiniz üçün və dediyim kimi bayram günlərini geridə qoymuşuq. Bayram günləri olmasına baxmayaraq ölkə gündəmində siyasi proseslər və belə deyək də müpəm dolu məqamlar çox olub. Baxmayaraq ki, bir çoxlar hesab edir ki, belə deyək, bu bütün insanlarımız üçün aktual mövzu deyil, amma Nəcməddin Sadıqov faktorundan tutmuş, ərəb turistlərlə bağlı ölkəmizdə baş verən ajiotaja qədər, dediyimiz kimi sonra baş verən bir çox başqa proseslər və Azərbaycan insanı baxır və görür ki, bütün bu hadisələrlə bağlı Azərbaycan siyasətinin mühüm bir atributlarından sayılan, mühüm bir qol olan Azərbaycan parlamenti adekvat reaksiya vermədi. Ən azından fövqəladə iclas keçirilə bilərdi, keçirilmədi. Nəyə bağlı? Bütün bu mövzularla bağlı. Yəni, cəmiyyət narahatdırsa, cəmiyyət bu mövzuları həm sosial şəbəkədə, həm belə deyək də, gündəlik həyatda müzakirə edirsə, cavabını gözləyən suallar varsa, müpəm varsa, ən azı məsələn Nəcməddin Sadıqovla bağlı ki, hamımız düşünürük, əcəbə onun statusu nədir? Əcəbə o ölkədən xaricə çıxmalıydı mı, çıxmayıb mı və s. və ilaxır. Yəni ən azı bu məsələlərlə bağlı. Ümumdən kənar sessiyanın çağırılmasının qaydası var da. Onu ya prezident çağıra bilir, daha sonra prezident xahiş edir. Çağıran Milli Məclisin sədridir. Amma ya prezident gərək xahiş eləsi, ya da ən azı 42 deputatın imzası ilə. Biz elə məhz ikinci mərhələmiz olsun. Mən bunun proseduru budur. Bəli. Görünən odur ki, ikisindən heç birisi baş vermədi. Ona görə də növbədən kənar sessiya çağırılmadı. Aha. O deputatlardan biri də, millətvəkillərindən biri də sizsiniz. Məsələn, sizin elə bir təşəbbüs göstərmək istəyiniz oldu mu ki, məsələn, belə bir şey olsun və biz keçirək bu məsələni və aydınlaşdıraq, çünki həyəcanlı məqamdır insanlar. Yox, mən həmin günlərdə heç Bakıda da deyildim açığı. Və 42 imza bu orada müxalif deputatların da onlar müxalif sayırsa sayırsa ayrı mövzudur, amma hər halda onların imzaları yetərli deyil. Aydın məsələ, çünki sayı yetərli deyil. Onda gərək, yəni, yapıcılar da verər, müstəqillər də verər, yəni. Olur ki, indiyənə qədər keçirmiş növbədən kənar sessiyaların hamısında yapıcıların imzası ilə çağırılmış sessiyalardır. İlkin Bey, o zaman bu nədən xəbər verir? Deputatlar, parlamentin içində siyasi işin olmaması, fraksiyaların olmaması, parlamentin demokratik olmaması, yəni bilinən mövzulardır da, yəni bunun cavabını bildiyiniz sualı nə verirsiniz ki? Əla, çox səhmiyyət üçün çox təşəkkür edirəm, amma mən Tural Bəyim. Yəni, mən orada otururam deyə parlament demokratikdir deyə elə bir qəbarətim yoxdur. Amma yəni belə situasiyalarda daha çox qabarıq sanki üzə çıxır Tural Bəy, o baxımdan ki, yəni oponentiniz də
Tekin Bey de qeyd edir ki, əslində mənzərə realdır, göz önündədir. Amma sizcə bütün bunlar həm də olmalı deyildimi? Yəni, adekvat olaraq. Siz, mən İlkin bəyə öz adımdan təşəkkür edirəm. Yəni, səmimi itiraf edir ki, budur yəni. Bu, yəni, mən orada... İtiraf edəndə ki, bu... Hə, amma burada... Mən buna bir şey demişəm. Baxın, parlament dedikdə biz daha çox indi İlkin bəy hüquqşünasdır və məsələlərin daha çox prosedur qaydalarını, məsələn, görürsünüz, siz deyəndə növbədən kənar vəziyyət, məndən soruşsaydınız növbədən kənar, mən siyasi tərəflərinə gedəsiydim, amma İlkin bəy, məsələn, prosedur qaydalarını... Mənim ağlım belə işləyir. Yəni, hə, o düşünmə tərəf, baxın, mən düşünürəm ki, burada, məsələn, düz qeyd edirik, əsasən yapçılardır, amma rəsmi götürsək, yapın deputatlarının sayı 70 civarındadır, digərlər bir tərəf və müxalifətdir, indi faktiki olaraq və 11 partiya var, içi real qarışıq. Və ən azı belə deyək də, indi lap Real və VHP Sabir bəyin şəxsi, yəni o digər iki nəfəri qoyuram qırağa. Sabir bəy, Elkin bəy, Razi Nurullayev, məsəl üçün deyək, minimum birlikdə bir cəhd eləyə bilərdilər, daha Sevinç xanım. Məsələn, biz də deyərdik ki, bu cəhd olundu da, bu parlamentin üzvü deyir ki, bu gəlin bir yığışaq görə bu Nəcməddin kimdir, neynir, bu yarı çılpaq vəziyyətdə kimə meydan oxuyur, ümumiyyətlə bunu kim çölə bıraxıb, yəni 5 il bunu çıxmaq ixtiyarı yoxdur, bu raketlərimizin yerindən tut da, əskərlərimizin sayına qədər, yemək rasyonuna qədər, hər şey bilən adamdır, bunun nə işi var Dubayda, bunun nə işi var Rusiyada, bunun nə işi var Amerikada, məsəl üçün deyir, bir yığışaq, bu parlament özünü, Sevinç xanım, yəni burada İndi İlkin bəyə görə demirəm mən bunu. Ümumən, parlament özünü dövlətin tərkib hissəsi hesab eləmir. Parlament özünü dövlətin ayrıca bir qolu hesab eləmir. Parlament daha çox özünü prezident administrasiyasından, prezident aparatından və yaxud da prezidentin şəxsindən və yaxud da ki, komitələrdən, nazirliklərdən gələn qanun layihələrini təsdiq edən notarial bir kontor kimi hesab edir və bir çox hallarda isə orada da dəyişikliklər eləmirlər. Amma biz, məsəl üçün, normal ölkələrdə parlament kimdir? 125 nəfər birbaşa xalq tərəfindən səs alıb gəliblər. Yəni, belə götürək də o idarə edənlərlə xalq arasında bir körpüdür. Yəni, deyə bilərik də düzdür. Məsələn, Elkin bəy də deyir ki, mən rayondaydım. Demək ki, birbaşa xalqın içindəydiniz. Yəni, xalqın aşağı təbəqənin, o sadə vətəndaşın fikirlərini dövlətə daşımalı olan his, həyacan, qorxu, bunları o dövlətin rəsmi mövqeyinə daşımalı olan bir strukturdur. Amma bugün parlament özünü gizlətməklə məşğuldur. Məsələn, siz Sahibə Qafarovanın son hadisələrin hansına reaksiyasını işitmişsiniz? Və yaxud da vice-speakerlər götürün, Adil Əliyev olsun, İbrahimli, nədir, güya ki, VHP-dən. Hansı məsələyə reaksiyasını işitmişsiniz? Hansı məsələyə yanaşmasını işitmişsiniz? Parlament yoxdur. Parlament elə bilin ki, seçiliblər iş yeri kimi, oturublar orada, maaşlarını alırlar. Bir çoxunda maaşa ehtiyacı yoxdur. İndi 10-15 nəfər oradan maaş alır, məsəl üçün. Biri deyil, kim bəydir. Amma digərləriniz maaşa da ehtiyacları yoxdur. Yəni, bir dəfə demişəm, heç kart hesablarının nömrəsini bilmirlər bir çox millət vəkilləri. Parlament yoxdur deyə ümumiləşdirmək olarmı? Məsələn, apanyantınız qeyd edir ki, bütün bugünə qədər baş vermiş cəmiyyətdə həssaslıq doğuran məqamlarla bağlı, əgər speaker səviyyəsində, vice-speaker səviyyəsində və yaxud da deputatlar səviyyəsində eyni zamanda adekvat reaksiya yoxdursa, yəni heç kəs təşəbbüs göstərmirsə, bu boyda həyəcanlı bir məqam olsa, deyək ki, təkcə fokuslanaq Nəcməddin Sadıqov mövzusunun üzərinə. Yəni, heç bir deputat hesab edir ki, burada ehtiyac yoxdur xüsusi olaraq bir hesabat tələb etmək hökumətdən, müdafiə nazirliyindən və s. Belə ifadəli yalnız parlament haqqında iş etməkdə biz. Parlament yoxdur, hökumət yoxdur, müxalifət yoxdur, mətbuat yoxdur, məhkəmə yoxdur. Yəni, biraz buddist bir yanaşmadır sanki bizdə. O buddistlərin fəlsəfəsində. Cəm buddizmə var ki, məsələn, biz yoxuq. Biz bir-birimizin uydurmasıyıq. Bizə elə gəlir ki, biz burada oturub söhbət edirik. Gerçəklikdə biz yoxuq. Bu illüziya. Biz buddist ölkə deyilik. Var, parlament də var, müxalifət də var, mətbuat də var, məhkəmə də var. Amma o necə deyilə olanımız bu. Yəni, bu standartlara uyğun olmayan təhsilatların heç birisi. O cümlədən təbii ki, parlament. Və ona yoxdur deməklə biz problemi çözmüş olmuruq, heç səbəbini də anlamış olmuruq. Bunu düzətmək üçün onun varlığını qərar qəbul edəsən ki, budur. Amma bu zəifdir, ya yanlışdır, ya lazım deyil. Yəni, artıq o verilən cavablardan asılı olaraq biz o problemin həllini yoluna axtarmalı olacaq. Peki, bəy, nə maliyyətə aktiv olmalı? Lazımdır, eləmi? Yəni, biz deyə bilmərik ki, parlament lazım deyil. Parlament lazımdır. Amma belə parlament mi lazımdır? Təbii ki, yox.
Parlamentin həm iç quruluşu baxımından, mən məsələ hesab edirəm ki, bizdə bir haldakı prezident respublikasıdır, iki palatalı parlament olmalıdır. Kiminə gör, çünki yuxarı bir palatalı parlamentlərdə və güclü prezident hakimiyyəti bunlar bir-birinə uyğun gələ bilmir. Arada buffer olmalıdır, yuxarı palatalı. Bu elə-belə düşünülməyib ki, bu Amerikasında olur içində bu. Hətta konstitusional monarxiyalarda da bu var. O düzdür, onlarda tarixi yol başqa olub, keçid yol, Amerika bir başa onu qurub. Xalq tərəfindən seçilən aşağı palata və xalq tərəfindən seçilən prezident bu potensial olaraq siyasi böhranın zəminidir. Bizdə parlament seçkiləri niyə demokratik keçirilmir? Çünki demokratik keçirilsə, misal üçün, və prezident seçkiləri demokratik keçirilsə, nə zamansa keçiriləcəkdir. Siz görəcəksiniz, prezidentlə bir palatalı parlament arasında konstitusional böhran yaranır. Bu olmasın deyə yuxarı palata lazımdır. Ondan sonra partiyalar zəifdir, qəbul edirik. Heç bir partiyanın siyasi səhnədə belə bir rolu görünmür, siyasi prosesdə təsiri görünmür. Niyə zəifdir? Çünki proporsional seçki yoxdur. Seçkilər majoritar olanda yerlərdə partiyanın namizədindən daha nüfuzlu namizəd ortaya çıxa bilir, müstəqil. İndi ya yerli cəmatın ona hürməti var, ya pulu var, partiyadan daha çox resursu var, hər hansı səsbəbdən İstənilən partiyanın namizədindən çox səs yığır orada. Partiyalı gücləndirmək üçün gərək proporsional seçki ola. Proporsional seçki olandan sonra artıq parlament içində fraksiyalar yaranacaq. Belə majoritar seçki sistemində hətta partiyanın namizədi olan deputat özünü partiyadan asılı saymayacaq. Deyəcək ki, mən cəmaat seçim. Tural bəyin bir sualı sizə. Yəni, mən... İdarə etmədən biz dayanaq, idarə etməklə bağlı olan məsələn, Tural bəyin konkret sualı var ki, nə mani olur parlamentarilərə bu məsələni qaldırmaq? Şəxsi təşəbbüs. Şəxsi təşəbbüsü yoxdur və yaxud siz... O, mən hamının adından deyə bilmərəm də. Sizə məsələn üçün narahat edirmir məsələn. Konkret elə dediyimiz kimi, fokuslandıq Nəcmiyyətin Sadıqov mövzusuna. Təbii ki, narahat edirik, amma məsələn, bunun parlamentdə müzakirəsi real deyil. Məsələn, bunu bilirəm, ona görə deyil. Azərbaycan reallığında mı mümkün deyil deyirsiniz, yoxsa? Yox, bizdə ümumiyyətlə ordu üzərində mülki nəzarət yoxdur axı. Parlamentin ordu üzərində nəzarəti yoxdur. Amma ekskərərgah rəhbərləri gedirsə? Və təbii ki, uzaq başı ayrı-ayrı deputatlar müsahibələrində və yaxud sosial şəbəkələrində nəsə deyib yaza bilirlər. İndi mən izləməmişəm, Tural bəy deyirsə ki, heç kəs eləməyib, güman ki, elədir. Amma parlamentin özündə, yəni hətta bu müzakirələr keçirlərsə, ordu rəhbərliyinə hansısa bir təsir olmayacaq. Çünki bizim konstitusiyaya görə bunlar hamısı birbaşa prezidentə tabidirlər. Bəli, məncə Ekin bəy, bilirsiniz... Qanunlar amma imkan vermir, deyir Abaniyyə. Yox, bilirsiniz, mən burada yanaşma biraz fərqlidir. Mən sizə bir şey deyim. Qanunlar bizə icazə verirdi. Bu, Aslan Aslanovun oğlunu öldürən iki qatil var idi. Məhbus xanım və birinə ömürlük vermişlər, birinə də xanım. O xanım nə vaxt azadlığa çıxdı? Niyə əff olundu? Xatırlayırsınız, bir şov, bir onun ictimai rəy yarandı və baxın, Aslan Aslan demişdi ki, mən ölənə qədər o uşaq azadlığa çıxmayam, amma ictimai rəy yarandı. Yəni sözümüz canı, heç də siyasi proseslərdə hər şey prosedurdan asılı deyil. İctimai rəy bir çox hallarda siyasətə yön verir. Prezident uğurludur mu? Yox, Ekin bəyinki uğurludur, mən sizə deyim. Məsələn, parlament deyir ki, birbaşa kim deyir ki, məsəl üçün parlament qərar qəbul eləsin ki, məsəl üçün deyək də qərargah rəisini cəzalandıraq. Parlamentin belə qərar vermək bir səlahiyyəti yoxdur. Amma parlament ictimai bir rəydir. Parlament təzyiq vasitəsidir. Prezidentə... Siz... Gecikmiş sayılmır mı sizcə? Yox, niyə gecikmiş sayılmır? O gedişatdır axı. O bir günlük hadisə deyil axı. Yox, məsələn, siz xatırlısınız, məsələn, 2005-2010-cu illərdə parlamentdə 5 müxalifət var. Müsavat deputat qrupu var idi. Onların içində bir pəna... Hüseyin var idi. Və bir Pəna Hüseyin Azərbaycanda parlament sisteminin işlədiyini, parlamentin olduğu görüntüsünü az qala yaratmışdı da. Yəni, tənqid edirdi, hər şeyə rəy bildirirdi parlament. Rəsmi, qeyri-rəsmi. Söhbət orada hər şeyə bir qanun layihəsi, bir qərardat fələn qəbul eləməkdən getmir. Bu, bilirsiniz,
cəmiyyətin reaksiyasını ortaya koymaqdır, təpkisini. Bugün sosial şəbəkələr deyilən bir şey var. Məsələn, cəmiyyət oradan nəyə daha həssas yanaşdığını oradan bilmək olur. Məsələn, nəyə daha çox reaksiya vermək olur. Bir də görürsünüz, bir adi video çəkiliş, məsələn, bir eko aktivistin, məsələn, adını siz də bilmirsiniz, mənim də yadımda qalmır o eko aktivistin. Niyə, mən Cavid Qara. Baxın, mən də tanıyıram. Amma baxın, görürsünüz, gündəm yaratdı və Kəmaləddin Heydərovun eko aktivistə cavab vermək kimi bir öhdəliyi yoxdur. Düzdür ya yox və yaxud da digər nazirliklərin. Amma verdilər. Təbii sərvətlər ekologiya naziri açıqlama verdi, idarə rəisləri açıqlama verdi. Biz bu ənənə yaradılmalıdır. Təbii ki, baxın, əgər millət vəkili və parlament gündəm yarada bilmirsə, o indi birbaşa təsir imkanları var, dolayısıyla təsir imkanları var. İndi ki, heç kim yenə qeyd edir, heç kim demir qanun layihəsi verin ki, məsələn Nəcməddin Sadıqovun qulağından tutaq gətirək salaqdan. Amma bir ictimai fikirdir, bir deputat çıxsın desin, qardaş xeyir olar bu 3000 əskəri olan, 3000 şəhidi olan ordunun qərargah rəisi yarı çılpaq poz verəcək. Bunun vicdan, bu bilirsiniz, bu məsələ biraz da həm də ictimai rəyin formalaşması. Baxın, parlament indi deyirik, ilkin bəy, amma parlament ən uyğun platformadır. İslahata keçir, növbəti mərhələyə keçir üçün ən uyğun formadır. Məsələn, mən sual verə bilərəm ki, indi Elkin bəyin şəxsinə deyildi. Elkin bəyin bir partiya nümayəndəsidir və qeydiyyatdan keçib və sədrləri də tez-tez parlament partiyası olduğunu vurğulayır və onun dividendlərinə hətta MSK-ya müraciət edir ki, bizim orada dairə yerlərimizi verin, bizim filan verin, maliyyələşmə məsələsi qanun qəbul olundu da, səhv eləmirəmsə, qanunda düzəliş olundu ki, Real və ACP-yə büdcədən maliyyə verilsin, köhnə qanuna görə verilmirdi. Bax, bir sual verirəm. Məsələn, İlqar Məmmədov bir təşəbbüs eləyibmi özünə müxalifət deyən partiyalarla bir blok yaratsın. Məsələn, Razi Nurullayevdir, Sabir Üstəm xanlıdır. Məsəl üçün deyə Fazil Qəzənfəroğludur, Qüdrət. Bunlar deyir, biz müxalifətik də. Real da deyir müxalifətik. Yəni, mən sorğulamaq fikrində deyiləm, hər partiyanın öz rolu var. Amma bunlar artıq parlament partiyalardır deyə, bunları biraz, belə deyir, müzakirə eləmək ola. Biz niyyəti görəcəyik. O məşhur bir hekayədə var, bir qaranquş dimdiyində su aparır, İbrahim Peyğəmbərin odunu söndürmək. Yəni, mövqeyini qoyur, cəhdini göstərir. Bir cəhd eləyibmi ki, gəlin bir fraksiya yaradı, 25 nəfər də fraksiya. 25 olmasın, 5 nəfərdən ibarət müxalifət fraksiyası yaradı. Sual mənim dediğim maraqlı məqam var. Yeri gəlmişkən xatırladıram ki, 1500-ə yaxın insan təkcə YouTube üzərində ilk 10 dəqiqədə bizi izləyirlər. Eyni sayda tamaşaçı da Facebook üzərindən izləyir. Onlardan da xahişim odur ki, izləməklə kifayətlənməsinlər, həm də bəyənib paylaşsınlar bir neçə platformadakı daha geniş auditoriya bizi izləyə bilsin. Suallarınız da gəlir. Bir gözüm sizin suallarınızdadır. Baxıram, onları da ünvanlayacağım. Dəyərli tamaşaçılar, aktiv olun. Elkin bəy, apoyentiniz qeyd edir ki, əslində məqsəd, belə deyək də, konkret olaraq nəyəsə nail olmaqda yox, bu prezidenti yaratmaqdadır. Yəni, belə bir ənənə ortada olsun artıq. Artıq deputatlar öz qılaflarından çıxsınlar. Olsun, mən nə deyirəm? Deyirəm, olmaz. Olsun. Mən axı başqa deputatları təmsil etmirəm burada. Mən parlamentə təmsil etmirəm burada. Tamam, siz Elkin qədərini təmsil edirsiniz. Elkin qədərini yox. Mən də dedim də. Elkin qədərini yox. Parlament partiyasının üzvüdür. Amma parlamenti təmsil etmirəm də. Mən parlamentin adından burada işlədiyək. Mən sualı parlamentə demədim. Mən deyim, real olaraq. Parlament haqqında mənim də tənqidi fikirlərim. Mən real olaraq siz cəhd eləmişsiniz bir fraksiya yaratmaq. Yox, Milli Şura dediyimiz bu 90-cı ilin əvvəllərində Milli Şurada belə hamı cəhbənin üzvü deyildi. O istiqlalçı deputat dediyimiz bir araya gəldi də bir nümunə var. Bəyək dedim, müsavat deputat qrupu olub. Orada Pənosiyyə Müsavat Partiyasının üzvü deyildi. İndi adını elə qoydular, birləşdilər. Amma indi hamısı deyir ki, biz müxalifət və məsələn iqtidar bu argumentdən istifadə edir. İndi Elkin bəy də Avropaya gedir. Mən ondan fikirlə razı deyilim. Mən dəfələrlə demişəm ki, Milli Məclisdə müxalifət yoxdur. Yox. Üstəna baxımdan yoxdur da. Biz siz onları bilirsiniz Elkin bəy. Söhbət nədən gedir? Baxın, sabah Razi bəy, məsələn, Sabir Üstəm xanını, yox, baxın, başqa bir şey deyim. Deyir yoxdur. Sabah Sabir Üstəm xanını gəlsə bura, desə ki, mən müxalifətəm. Olmadığını necə sübut edir? Deyir, qarşı, sən nə vaxt təkliflə gəldin ki, gəl bir arada bir sənəd imzalayaq, mən eləmədim. Belə deyək, o zaman müxalifətin olmadığını nəyə sübut etmək olar, Elkin bəy? Fraksiya yoxdur. Axı müxalifət cəhd yoxdur, bəy. 25 nəfər yoxdur. 25-dən söhbət gedin. 5 olsun, 3 olsun, 2 olsun. 5 yetərli deyil axı. Fraksiya. Hüquqdan getmir. Hüquqa qalsaydı. Hüquqa qalsaydı. Azərbaycanda baxın. Sahil Babayev çıxdı dedi ki 200 min bizim 190 manata borcu ehtiyacı olan insan var. Hesablanmışıq o boyda naziri işləyib. İlham Əliyev çıxdı dedi ki 200 min deyil 600 min. Dedi başdı getdi 600 mini kılıfına uydurdu. Yəni izah edə bildim. 600 min elədi də sahil. Elədi çünki düz hesablamamışdı da. İlham Əliyev onda boyda nazirlikdən daha. Yox orada proses belədir. Vergilər Nazirliyi indi daha nazirlikdir. Amma bazarını təmizləyə-təmizləyə getdikcə
qeydiyyatsız iş yerləri, müqaviləsiz işçilər. Ola faktik ola işçidir. Ama sistemin gözünde görünmüyor. Bə, o işçi kim müraciətinin... de qeydiyyatda deyil. Sosial Nazirlik. Prezidentin müraciətinin statistik kişinin hesablanmıyor. Yani, ona göre 200 bin. Gözüne görünen 200 bin değil. Ama faktik olarak yarım milyondan çok. Ben size emin edirəm ki orada İlham Əliyev desə 1 milyon adama gətirir. Gedib 1 milyon da çıxar. İlham Əliyev de milyon yarım da çıxar. Ben de onun yerine bilmirəm. Onu necə hesablayayım? Bizim baxın. Yo, indi siz o siz de gümanlarla danışıyorsunuz da herhalde. Gümanla danışmıram axı. İlham Əliyev əsaslandırdı 600 bin ilə hesablamışdı. Havadan götürdü deyirsiniz yani. İzahını vermedi axı. İzahını vermedi, onsuz da heç nəyin izahını vermiş. Ama arada nədənsə məhz 600 min demek verir. Demek ki, söhbət heç də prosedurdan deyil də, formadan deyil. Məsələn, Elkin bəy də yenə deyirəm, mən bunu tənqid kimi demirəm də. İndi siyasətçi var, bürokrat var, bu işin. Yəni, Elkin bəy də daha çox bu, nə deyək buna, qanun, prosedur tərəfləndir. Ama mənim peşəm budur. Ama siyaset o deyil. Həm də budur da, siz siyasəti qanundan kənar eləmək istəyirsiniz. Siz dediyiniz, baxın, siz dediyiniz daha çox texniki işdir. Amma siyasət daha fərqlidir. Tamam da, razıyam. Gündəm yaratmaq. Amma hər halda, belə hüquqlu. Mən İlqar Məmmədov, gündəm, baxın, mən İlqar Məmmədovun yerim olsam, indi Erkin bəyin timsalında İlqar Məmmədov deyirəm də, yəni real partiyası olaraq. Qarşı bir müxalifət partiyası və bugün müxalifət partiyası öndə olmalıdır, gündəmdə olmalıdır, söz deməli, tənqid eləməli, danışmalıdır. Hətta nəzərə alsaq ki, bütün partiyalar eyni olsa və yaxud bütün müxalifət eyni olsa, onda heç pluralizm olmaz. Hamısı eynidir, bəy. 11 partiyanın 11-i də eynidir, parlamentdə. Yox, yox. Fərqli hansıdır? Eyni olsaydı birləşərdilər. Yox, 11-i fərqli hansıdır? Nə mənim? Bir-birindən məsələn nəyindən fərqlənir? Məsələn, Elkin Gəldiyevi ilə Sabir Hacıyevin partiyasının fərqi nədir? Realla Sabir Hacıyevin partiyasının. Məncə o da cəhdlər. Yox, o da cəhdlər fraksiya yaratmaq, o da xüsusi bir tənqid eləmək, o da bir təşəbbüsdə bulunmur, o da bir məsəl üçün xalqın içinə o qədər çıxmır. Mən siz deyirəm Sabir Hacıyevin yerinə cavab verin. Yox, bəy. Mən deyirəm ki, mən bu işi eləməmişəm. Yanlış eləyirəmsə məni tənqid edin. Başqasına qoşmayın. Niyə siz başqası eləmir mənə nə? Siz partiyanın. Mən öz partiyamın adından. Daha da onu deyir. Özümü təmsil edirəm partiyama görə. Özü desin ki, başqa partiya niyə eləmir, başqa deputat niyə eləmir? O gün də məni çağırdılar bir TV-də yapın qurultayını şərh edin. Mən niyə yapın qurultayını şərh edirəm? Realla bağlı, mənlə bağlı, bizim işlərimizlə bağlı, planlarımızla bağlı nə sualınız var verin. Başqaları sizin haqqınızda, bizi də tənqid edə bilərsiniz. Amma tənqid edəndə biraz o birilərinə qoşmayın da. Yəni o birilərə görə mən məsuliyyət daşımıram. Biz o biz mən onsuz da girişdə dedim ki, parlamentdə müxalifət institusional baxımdan yoxdur. Çünki fraksiyası yoxdur və s. bütün o gərəkli tənqidi ipuclarını verdim. Yox, yox, Elkin bəy, baxın, burada mən o birisinin günahını sizə yıxmıram. Mən bir sual verirəm ki, niyə İlqar Məmmədov cəhd eləmir ki, onu müxalifət soruşur. Siz onun təmsilçisi deyilsiniz. Yox. İlqar Məmmədov təmsil etmir. Mən partiyanı təmsil edirəm. Partiyanın mövqeyi niyə yoxdur onda? Partiyanın rəhbəri deyilmi İlqar bəy? Partiya, yəni sədr onun partiyanın mövqeyini ortalığa qoyur. Ona görə dedim ki, yerə partiyanın rəhbərini çağırır. Mən çağıranda dedim ki, bəs filan kəsləri çağırmağı düşünürəm. Dedim, onlar hamısı partiya rəhbəri. Mən partiya rəhbəri deyiləm. Tamam, siz partiyanı təmsil edirsiniz parlamentdə. Riyalın təmsilçisi deyilsinizmi? Baxın, nə mənada? Çünki mən sədr olsaydım, mən sənin cavab verərdim. Amma mən sədr deyiləm. Elkin bəy siyasət üçün çox belə deyə nə deyəs siyasi şey nizamı gözləyən adamdır. Ona görə bir az ondan başqa. Çünki mən xoşlanmadığım şey başqasının yerinə danışmaq. Bəy, siz realistsiniz nədir? Realistsiniz. İlqar Məmmədovdan çəkirsiz. Neyniyim? Kimin adını çəkim? Sabir Hacıyev. Çəkə bilərsiniz haqqınız, amma onun cavabını məndən istəməyin. Gedin İlqar Məmmədovdan. Bəs sizin statusunuz nədir partiyada bəy? Şəxs komitənin üzvü. Komite üzvü, siyasi komitənin qərar verici orqanıdır. İlqar Məmmədovun da bir səsi var, sizin də bir səsiniz var. Yəni onda niyə cavab verə bilmirsiniz? Siz bayaqdan İlqar Məmmədovun, niyə İlqar Məmmədov onu eləmədi, niyə İlqar Məmmədov bunu eləmədi? Partiya, yaxşı İlqar Məmmədov sözünü çıxdı. Real niyə eləmir? Çünki real başqa işlərlə məşğul. Nə işinlə məşğul? Real partiya qurur, bölgələrdə güclənməyə çalışır. İndi bax, indi seçki komissiyası. Biz hələ, belə deyək də, partiya quruculuğumuzu bitirməmişik. Yəni o mərhələdəyik. Və parlament partiyasısınız, hələ partiya quruculuğunu bitirməmisiniz. Onda mesajlərə ilişməyin də. Mən sizə deyirəm ki, mən özümüzə tənqidi yanaşdırıma görə bunu deyirəm. Yoxsa mən də bu zat deyərəm ki, bizim hər yerdə təmsilçilərimiz var. Biz eləyik, biz eləyik, Avropada beləyik, burada belə olmadı da. Mən sizə deyirəm ki, siz demirsiniz. Həm gözləntiləri mənim həmişə strategiyam budur. Gözləntiləri endirmək. Bunu realda hər kəs bilir. Bizdə də var da belə coşqulu başqa partiyalar, Müsavatdan gələnlər var, Amifdən gələnlər var. Nə bilim, belə tanıyırıq onları. Bitikdə olanlar var. Belə mən həmişə buna qalıram. Daha yox, tam bizim qovurlar. Özləri gedir. Biz realdan heç kəs qovmuyor və real yeganə partiyadır ki, partiyadan gedənlər satqın adlandır dememişik.
Başka partilerde öyle şey de çok olur. Mən həmişə gözləntiləri indirməyin tərəfdar olmuşam, özümüzə tənqidi yanaşmanın tərəfdə olmuşam. Baxın, realı neçə dəfə tənqid olunur. Bir dəfə dedim mi, düz demişsin? Yox, çünki bilirəm ki, hələ mən ondan artıq tənqid edə bilərəm partiyamı. Bəs dəyişməsi üçün niyə heç bir şey edilmir və yaxud adımlar, nəticəni biz görmürük? Məsələn, siz naistlər olaraq biz nəticəni görmürük. Biz hələ çünki partiyanın daxili işləridir bu. Biz hər tədbirimizin nəticəsini təbii hesabat verməli deyilsiniz, amma mən nəticəni görməli deyiləm dəyişiklik olaraq, jurnalist olaraq. Mən sizə deyim bir dəqiqə. İndi Elkin bəy görünür ki, partiya təcrübəsi indi mənim 20 mən partiya adamı deyiləm. Onu deyirəm. Yani, mən sizə deyim bax. Partiyada rolumu da heç mən partiyada. Mən parlament adamı deyiləm. Mən Elkin bəydən. Yox, Elkin bəydən öyrənirəm də hələ. Elkin bəydən cavan ola bilərəm yaşca. Amma partiya təcrübəsi məndə 20 illikdir. Və sizin dediyiniz əslində partiya deyil. Sizin dediyiniz əslində biz qapalı mason qrupları olar belə. Biz işləyirik, sizə nə var, nə edirik? Biz özümüz bilərik, biz belə. Ya onda adı partiya olmalı deyil. Yəni məsəl üçün mason qrupları. Yox, partiya açıq olmalıdır, hesabat verməlidir. Hələm parlament partiyasıdırsa, hələm hesabatlılıq əksinə sizin məsələn iki məsələ sizə bir sürü. Əksinə sizin hər addımımızı yazır. Nə yazır siz Allah? Siz onun telefonunu alın əlindən, partiya daha çox güclənəcək. Baxın mən sizə bir söz deyim. Sizin Elkin bəy, baxın mən o maliyyə hesabatı məsələsi var. Sizin o maliyyə hesabatı, valla tam səmimi deyirəm, heç bir maraqlı deyil ki, siz o maaşı nə ilə sarı xərcləyirsiniz. Əcəb halal xoşunuz olsun. Hətta imkan varsa daha çox. Niyə vətəndaş olaraq siz şəffaflıq istəmirsiniz? Niyə deputatın maaşı özü bilər? Nə şəffaflıq eləyəcək? Büdcəyə çıxışı var, büdcə yeyir. Sizcə yaxşı nümunə deyilmi məsələn? Elkin bəy belə bir parlament üzvü niyə? Məsəl üçün parlamentdə oturan aliqahlar versin o hesabatı. Elkin bəy tanımır. Məsəl üçün biz bilirik də kim kimdir. Bizi çox maraqlı dərəm. Bayaqdan Tural bəy deyir ki, niyə filan təşəbbüsü göstərdim. Bu təşəbbüsü göstərdim, indi deyir ki, niyə sələ yiyirsiniz, başqası eləməliyik. Bəy, bilirsiniz, deyir ki, düzəlmiş dər yarağımız qalmışdı. Bilirəm, yəni bizim bütün problemlərimiz qalmışdı, Elkin bəy 2500 manatlara xərcləyib onu mu şey edəcəm? Bütün təşəbbüslərim mən və yaxud partiyamızı boynumuza götürəm. Bəzi təşəbbüslər olub ki, mən eləmişəm, onu indiyə qədər heç kəs eləmir. Götürməlisiniz, bilirsiniz, sizin yerinizə razı Nurullayev da gəlsə, mən eyni söz deyəcəkdim, Sabir Üstün xanım da gəlsə. Mən sizi ifadə azadınıza qarışmayın. İfadə azadlığı bunu deməyə haqqınız var, bəli, amma bu, mənim də razılaşmam haqqım. İfadə azadlığı deyil. Bu bir parlament partiyasından bəkləntidir, gözləntidir. Məsələn, məndən işmişinə gözləyəm. O yan bu yan deyirəm, qardaş, büdcədən maliyyələşir. Büdcədən maliyyələşirsiniz. Bəli. Demək hesabat verməlisiniz. Veririk də. Kimə? Xalqa. Verəcəksiniz ki, bizim daxili işimizdir. Göz. Abi biri neçə ildir partiya var, 10 ilə yaxınlaşır. Yox, indi ilk dəfə aldıqdan partiyası olaraq deyir, ilk dəfə almışam. Abi büdcədən pul alırsınızsa artıq büdcədən aldığı hesabat dövrü var. Səhv başa. Rıb. Bətil bax bu yaxınlarda verə bilərsiniz. Hesabat partiya büdcədən aldığın pulu hara xərclədiyinlə bağlı deyil. Ona görə deyil. Yox, yox. Büdcədən alırsansa sənin xalq qarşısında hesabat vermə öhdəliyin yaranır. Siyasi hesabatdan gedir, maliyyə hesabatdan getmir. Siyasi hesabat. Yəni çünki niyə? Xalq deyəcək ki, mənim vergimi sənə verirlər. Sən onun hesabına fəaliyyət göstərsən, gəl fəaliyyətin haqqında mənə danış. Ünvanla danış, detallı danış. Hansı hesabatı deyirsən? Siyasi hesabat. Nə edəmiz partiya olar? Bir ildə oturmuş orada. Bax, nə təşəbbüs elə? Maliyyə maraqlı deyil. Mən bilirəm ki, real özünü öldürsə də nə isə halal xoş olsun. Maliyyə maraqlıdır. Hesabat deyəndə bəs nəyə nəzərdə tutursunuz? Mən hesabat deyəndə maliyyə nəzərdə tutun. Siyasi hesabatdan gedir söhbət. Mən hesabat. Mən bilmirəm partiyanın hesabatı nə deməkdir. Partiyanın hesabatı seçkilərdə bilinir daha çox. Çünki təbii. Məsələn, deyə bilərsiniz ki, bir ildə real partiyası məsələn 5 dənə qanun verir. Deməsən nə olacaq? Deməsən olacaq ki, ziyanı qalacaq özümüzə olacaq, deyiləmi? Bəli. Yox. Mən yenə baxım. Kəbir. Razıyam özünüzə olacaq. Onda niyə bizim qayğımıza qalırsınız? Niyə bizə görə narahatsınız? Bəli, mən əvvəlcə ziyanı bizə deyəcəkdim. Biz əvvəlcədən nə dedik? Əvvəlcədən dedik ki, siz də başqa bir partiyanın sədrisiniz. Normalda seçkidə olsun, Bəkədə rəqib olacaq. Rəqib olacaq. Zəifləməmizi istəməlisiniz. Təbii ki, mən eyni sözü baxın. Ona görə araşdır. Ona görə amma bizim qayğımıza qalmış ki, yox, yox, niyə bunu edirsiniz? Yox, yox, qəti eyni sözü. Ziyanı varsa özümüzə vardır. Eyni sözü mən 2 gün qabaqdan demişəm ki, bizi avtobus müxalifəti adlandıranlar bizim qayğımıza qalmayın. Da qardaş, qoy biz biabır olaq, siz qabağa keçin. Amma mən əvvəldə qeyd elədim, siz onu yansı qaçırtdınız. Dedim ki, siz parlament partiyası olduğunuz üçün biz sizdən hesabat tələb eləyə bilərik, izah eləyə bildim. Yəni ki, büdcədən maliyyələşirsinizsə, biz niyə prezidentə hesabat tələb eləyə bilirik? Çünki büdcəni vermişik. Detallı soruşun.
Bəs soruşuram da son bir ildən neçə qanun vericisi təşəbbüsündən çıxış eləmişsiniz? Hələ ki 5 bilirsiniz, amma hayır esasında 3 qanun təklif eləyəcək. Eləyəcəyiz. 5, məsələn 5-də biri gedib hələ qanun təklif. Bir il gedib. Bütün il pandemiya və müharibə olub. Bütün qanun vericilik onlarla bağlıdır. Nə dəxli var? Amma mən o qanun layihəsini işləmək lazımdır. Görürsünüz mü? Bakın daha bir maraqlı məqam da var. Biz hazırıq hər şeyə, dövləti. Sabah İlqar Məmmədov prezident seçilsə nə olacaq? Bir dəqiqə, bir dəqiqə. Namizəd idi, türmədən deyirdi ki, mən seçiləcəm. Demişdik sizə. Amma nə demişdik? Demişdik sizə. İlqar Məmmədov çağırır. Yox, sizin kritorika baxımdan fərqli olacaq. Amma bir mən rahat deyil bu adamdan da. Bu adamdan deyəndə üzr istəyirəm, yanlış anlamadım. Tural bəylə, bəli. Problem adamlardır. Hem temperament bakımından. Hem de siz mesela, de maşallah çok güzel debat taraftarısınız. Tamam, debat, tamaşaçılarımızdan yazır. Debat iktidar da muhalefet arasında olur. İki muhalefetin çağırıp debat etkilemeyi olur. Gelir. Yok, debat iktidar muhalefet debatı da olur. Ben hiç hele ki bakmıyorum. Keşke olsaydık indi. Ve eyni siz barədə olsaydı, parlament, orada bəlkə də rəqib kimi baxardı. Siz müxalifətin parlamentdə təmsil olunan üzvüsünüz. Kral bəy, mənim dediyim o deyil. Mənim dediyim odur ki, qanun layihəsini hazırlamaq üçün, məsələn, mən hələ mart ayında ötən il demişdim ki, QYT ilə bağlı qanunvericilik ilə birləşdirməli. Araya karantin düşdü, filan oldu, amma mən biraz karantin yumuşalan kimi mən QYT təmsilçilərlə görüşdüm. 6 görüş keçirdim. Ondan sonra beynəlxalq donor təşkilatları ilə də onlayn görüş keçirdim. Bir 30-a yaxın adam da orada var. Sonra müharibə girdi araya, aktuallığını itirdi. İndi yeni yaz sessiyası başladı. Biz o qanun layihəsini işləyirik. Mən sizə aktual təkliflər verdim. Məsələn, büdcədə... Niyə verirsiniz ki? Çünki xalqın işini görmək lazımdır. Burada siyasi dividend güdmürük ki, siz verin, siz xalqın. Məsəl üçün deyək də, ordumuzun... Bu da mənə bax, qəribə gəlir. Niyə bir partiya potensial rəqibinə təklif edir. Olsun. Siz orada təmsil olunursunuz, deyil mi? Yox, bilirsiniz niyə? Çünki bizim hədəfimiz nədir? Bizim niyyətimiz, əgər şəxsi ambisiyalarımızı həyata keçirmək də düzdür, bildiyimi gizlətməliyəm. Və yaxud da belə deyək də, düz bildiyimi. Amma biz əgər xalqı düşünürüksə, xalqın inkişaf et, mən hətta hakimiyyətə deyirəm, deyirəm, qardaş, biz bunları deyirik, siz edin, siz qazanın bu xalqın rəğbətini. Düzdür, eyni şeydir. Məsələn, niyə, məsələn, bir deputat olabilir, təşəbbüs ilə sürmüşsünüz ki, mən bax dəfələrlə demişəm və şikayətlər bu bilirsiniz nə qədərdir, ordunun maaşının qaldırılmasından bağlı. Hər millət vəkilinin qanunverici təşəbbüsünə çıxış eləmək hüququ var. Mən o hüquqdan istifadə eləmək istəsəm, 40 min imza yığmalıyam. Amma Elkin bəyin bir imzası yetər. Məsələn, yığın verin də. 40 min imza yox. Olmaz da siz bir dənə cibinizdədir. Layihəni hazırlayın mən verim. Adınız da sizdə olsun yani. Bilsin necədir? Mən bax gözlə görün nə qəşəng əməkdaşlıq. Deyirəm sənə. Mən bunu hamıya deyirəm. Nə vaxt? Yox, mən ilk gündən deyirəm ki, qıraqda gəzməkdənsə işlədin də məni. Hesab ediniz ki, cibinizə 40 min imza. Bizim də məni satqın adlandırdılar, nə adlandırdılar falan elədilər. QYT-lər, o birlər, bu birlər. Deyirəm ki, mən sizin yerinizə işte görüşə çağıram, görüşə gəlmirlər. Azay Quliyevlə görüşürlər, mənlə görüşmürlər. Nə oldu? Mən saxtayam, o yox. İş getsin də. Yəni kimə? Mən yox, elələri var çünki. Siz bəy. Mən yox, bir dəqiqə. Mən deyirəm ki, görəsən, mən bütün layihələri işləyə bilmərəm. Mən boynuma götürmüşəm. QYT Bakı Böyükşəhər Bələdiyyəsi, Bakı Nümayəndəsi, onu da o gün parlamentdə demişəm. Və bunu biz payız sessiyasına hazırlamağa başlayırıq. Yəni o gün də Milli Məclis deyirəm. Partiyamızın siyasi komitəsində bunun qərarını verdik. Və mənə də partiya görəvləndirdi və boynuma da məsuliyyət qoydu. Zaten də elə öz təşəbbüsüm deyən zaman. İndi mən girişmişəm, bu özü az böyük işdir. Baxın, maraqlı bir sualda var, beylər. Daha aktual qanun layihəsiniz sizsə, hazırlayın da. Azərbaycanda ədalətli seçki keçmir, biz sonra dedilər ki, biz Bakının meyri seçkilərindən keçilməz. Majoritar seçkidir. Bəyəm, seçki niyyət önəmlidir, deyil mi? Niyə, yox, o da önəmlidir. İndi qədər. Realın yeganə işi, nə qədər maksimum mövqeylər tutmaq uğrunda gedir, məsəl üçün də. İndi bu Elki bəy... Bu partiyanın qədər işlərdən biridir. Elki bəy, mən sizə bir söz deyim. Əslində, mən, baxın, bu siyasi yox. Bir insanı olaraq sizi heç vaxt realın tərkib hissəsi kimi görməmişəm. Yəni ki, inşallah da cəmiyyət də elə qəbul eləməyib. Amma siz o partiyanın nümayəndəsi kimi çıxış edirsiniz, o partiyanın, məsələn, müstəqil də versəydiniz, mən əminəm ki, siz o dairədən keçəcəkdiniz də bu və ya digər formada. Amma indi partiyanın üzvü kimi siz bilməyəndə məcbursunuz, məhkumsunuz ki, bütün o partiyanın addımına, fəaliyyətinə, fəaliyyətsizliyinə cavab verəsiniz. Yoxsa mənə də rahat deyil, məsələn, sizinlə niyə rahat deyil? Yəni, biraz da indi adam dilinlə deyir ki, qardaş, mən siyasətçi deyiləm, mən, məsəl üçün, bir pafosu sevmirəm, mən bu ritorikada uyğun deyil. Mən bunu qəbul edirəm. Təkrar edin başqa. Eyni, mən... Mən sizi ki, məsələn, coşa bilmirəm. Yox, mən... Yox, heç də... Yox, bir də görsən də elə də, mən məsələn, mitingdə heç vaxt çıxış eləyə bilmərəm. Bir dəfə çıxış elədim, özüm özümü sonra tənqid eləyəm ki, mən ki, mitingdə
Alınmaz deyirsiniz. Mazirə deyirəm, amma mitingdə yox. Yer gəlmişkən, sizin tələbələriniz də artıq yazmağa başlayırlar. Temperament məsələsi var, xarakter məsələsi var. Məsələn, elə məsələ var ki, mən təbiətimə görə heç olan maraq göstərməzdim. Onda bəy, demək, Məmməd Arazın sözü deyir, yaman olur işimiz, səhv düşəndə yerimiz. Yəni, bu məsələ var, onda belə çıxır. Yox, poeziyadır, mən ondan da başım çıxmır açıq. Ona görə gəlin daha konkret şeylər. Tamaşaçılarımız yazırlar, konkret yazırlar. Onlar soruşurlar ki, İbrahim Məlikov adlı tamaşaçımız deyir ki, Erkin bəy deyir ki, Tural bəy qeyd edir ki, hadisə yaratmalıdır parlament. Məsəl üçün, Cəmil Həsənin ailəsi ilə bağlı yayılan hadisə onunla bağlı birinci parlament münasibət bildirməli idi və hesabatı da birinci parlament tələb etməli idi. O baxımdan Erkin bəy bu barədə nə düşünür? Yəni, niyə bu məsələdə təşəbbüs göstərmədi parlament ki? Bu, bayram rəzali günləri idi. İndi 5-ci gün hələ toplaşacaq parlamentin plenar sessiyası. Mən özüm Bakıda deyildim. Sosial şəbəkədə ümumiyyətcə çıxmışam. Mən bu yaxınlarda bilmişəm o söhbət. Yaxınlarda olub bəy o məsələ, o mənə də deyirəm. Yəni, insanın hesab edir ki, ən azı bu məsələdə parlament daha aktiv olmalıdır. Nə eləməlidir? Hesabat tələb etməlidir. Araşdırılması üçün, işin araşdırılması üçün. Video nümayişə olunmalıdır, həm oturub baxmalıdır. Ki, həm odur, o deyil. Mən sizə deyim, baxın, mən sizə deyim nə eləməlidir. Baxın, sənin sağ, mən izah edəyim. Adəv eləmi deyim? Yox, yox. Hüquq-mühafizə orqanlarının işi deyim. Yox, yox. Hüquq-mühafizə açılmalıdır ki, insanın özəl həyatına müdaxilə olur. Mən sizə deyim, hükümət deyil. Yox, yox, parlament nə eləməlidir? Baxın, hükümət deyir ki, bu bizə qarşı da təxribatdır. Dünən mövqelər var idi. Məsələn, Pənah bəylə biz də müraciət elədik hökumətə ki, qardaş, buna bir hesabat verin. Hansı ki, məsələn, Elkin bəy, Razi bəy, 3-5 deputatın imzası daha səlahiyyətli olardı da, bir hesabatla vilayət heyvan Azovdan, dövlət təhlükəsizlik xidmətindən, qardaş, dövlətin təhlükəsizliyinə cavab deyiz, bir hesabat verin, nə oyundur bu? Sabah indi hər adam mələk deyil ki, bu deməkdir, indi biz hər yerə getməmişdən qabaq, detektor axtaraq filan eləyək, düzdür deyil, hamının şkafında skeletlər var, düzdür, inşallah çalışmaq lazım, az olsun da. Amma indi məsəl üçün, biz hesabat tələb elədik, məsələn, Pənah bəy olaraq, hesabat deməyək, bir sorğu ki, bu hökumətin mövqeyi nədir? Dedilər ki, bu bizə qarşı da təxribatdır, biz bunu araşdıracaq. Belə bir ehtimal var da, yox. Təbii ki, var. Amma qarşı tərəf nə dedi? Qarşı tərəf dedi, yox, bura nə sənsən. İndi parlament neyin əməli? Parlament bu ikisinin arasında bir arabuluculuq eləm, vasitəsi neyin əməlidir? Bir sülhə gətirmək. İndi baxın, əks tərəfində nümayəndələri otururlar, canlı kameranı qoyurlar, o görüntülərə uyğun qarşı tərəfi tənqid yox, təqqir eləyirlər. Və qarşı tərəf də ona və bu ritorika hara gedir? Parlament neyin əməlisin? O xaricdə oturan blogerinə. Parlament. Bloger məni də söhür ona qalacaq. Hamımızı söhür. O hamımızı söhür. O hamımızı söhür. O hamımızı çəkir. Düzdür, o biri çəkir, biri söhür. Yəni, biz də deyirik ki, bunu bir masa ətrafında oturtmaq üçün ən mümkün platforma parlamentdir də. Məsələn, parlamentdə siz... Onun səsi də, səlahiyyəti... Parlamentdə siz deputatlarla, iqtidarın deputatlarla oturursunuz, bir tərəflərlə oturursunuz. Siyasi, belə deyək də... Səhnənin bütün figurlarının bir aradasınız. Ən azı çay içəsə, kofi içəsə, sən münasibətlər və yaxud da filan nəsə bir keçid, bir izah edə bilirəm, yəni bir arabuluculuq eləmək olar. Parlament çox gözəl platformadır əslində və biz nə deyirik? Deyirik ki, bu hazırki vəziyyətdən nisbətən demokratik cəmiyyətə keçidi parlament üzərindən eləmək lazımdır. Məsəl üçün, Elkin bəy kimi 30 nəfər orada olsaydı, tam fərqli olardı da, düz deyil Elkin bəy. 30 nəfər iqtidarı aşırda bilməz. Sabah məsəl üçün deyək də, 125 deputatdan 30-u lap radikal müxalifət olsa, nə edəcək? Bütün qanunverici layihələrini siz də bilirsiniz də, 40 üzəridir, 40-dan, yəni heç nə eləyənməz də faktik olaraq. Amma keçid üçün cəmiyyətin o gərginliyinin azalması üçün düzdür. Müsahibə Qafarova deyə bilərdi ki, mən də buradan spiker kimi, məsəl üçün Konstitusiyanın verdiyi səlahiyyətə görə 4-cü, 5-ci adamdır da, bir tələb eləyirəm, xahiş edin, bu məsələlər araşdırılsın, bu gərginlik yaradır, bu milli mənəvi dəyərlərə ziddir, filandır, 5-mi, yəni bir o qədər, amma biz Müsahibə Qafarovanı görürük ki, Lavrov gəlində ayağa qalxıb və rus dildə danışığından fəxt edir. Bu, orada məsəl üçün, Elkin Qədir qalxmalıdır, Müsahibə xanım, niyə reaksiya vermirsiniz? Niyə danışmırsınız? Məsələn, eyni təzik İraq-İraq sizdən, parti üzvlərinizdən birinə olsaydı, reaksiya belə mi olardı? Düzdür, ya yox, orada siz qalxarız. Empati quraq deyir. Yəni, o demir, siz 40 min imza elə bilin sizindir. Məsəl üçün, indi deyilə bilin ki, Cəmil Həsəninin vəkili siz orada. Yox, mən Cəmil Həsənin vəkili daha olmayacaq. Bir dəfə oldu 2013-də. Yox, mən razıyam. Cəmil Həsənin sonra mənim haqqımda o qədər yalan danışdı. Kim bəy, onda mən... Qəhd dedi ki, mənə Brüsselə göndəriblə Mehriban Əliyevini tərifləməyə. Qəhd deyir ki, Nardaliyev mənə çağırıb deyib ki, Hamaliyevdən parlamentə görmək. Yalan danış.
Ben de belki bu başka mevzu da düzdür. Onun kızının başına getirilen hak kazandırım var. Ben bunu hamı kimi kınıyorum. Onun ama sen vekil ol dedi. Ben de vekil olmuş. Yok bakın. Onun ben de vekil olmuş. Hem de onun oran namize dolmasına ses veren adamlardan biri olmuş. Hem de karar veren. Birinci de bize dedi ki bizi dönere sattılar. Sonra da dedi ki, Biləcərdən o tərəfə heç kim tanımır. Düz deyim, mən Cəmil müəllim kimi indi tanınmaq istəmərəm, Biləcərdən o tərəfə demeyin bunu da. Yəni, indi. Amma bu bilirsiniz bir ictimai yüktür da, siz sevsəz, siz demirdiniz. Yo, sən, mən səni sevmirəm, sən də hüquqların uğrunda ölümə bu şeyləri bizim liberal kəsminən sevmirsiniz. Mövzuları qarşıdırmıyor. Yəni, bu video utancıdır ölkəmiz üçün. Bu böyük bir ayıbdır. Bu araşdırılmalıdır. Təhlükəsizlik komissiyası var da sizdə səbəbən parlamentdə. Var. Komitə şey. Hə, hətta komitə. Mən də onların üzvüyəm. Ha, tüm bu bir başı iş biz olar. Yəni 2 gün sonra əslində məntiqlə yanaşanda İrkin bəyən də dediyordu ki, ya sabah yox, bir gün. Yəni cümə günü parlamentin iclası olacaq və biz əslində indi bəlkə də bəzi şeylər İrkin bəyən oradan Alovlu çıxışını gözləyirik ki, bu yağış olmaq deyil, bəli başda. Alovsa da ən azından bu məsələlərin işıqlandırılması baxımından bəlkə də biz zamanı qabaqlayırıq, Tural bəy ola bilər ki, yəni bəlkə də 5-ci gün, yəni cümə günü bu məsələ müzakirə olunacaq bəlkə də parlamentdə. Tamaşaçılarımızdan bəziləri deyir ki, məsələn, Həsən Əliyev adlı tamaşaçımız sizi və məni qınayır ki, Sevinç xanım və Tural bəy, Erkin bəydən nə istəyirsiniz? Axı, Erkin bəy demək istəyir ki, mən siyasətlə məşğul olmuram və siz inatla onun üzərinə gedirsiniz. Adam axı öz dili ilə etiraf etdi ki, mən siyasətlə məşğul olmuram. İstədiyiniz nədir? Niyə əl çəkmirsiniz deyir. Keyfiyyətlərə görə mən Erkin bəyi alqışlayıram da sizə. Məsələn, o məsələn cəsarət göstərdi ki, mən məsələn Cəmil Həsənin yalan danışdığı üçün, böhtan atdığı üçün mən onu müdafiə eləmirəm. Bu əslində hər birimizin içində olan insani keyfiyyətdir və xarakterdir, amma biz siyasətçi kimi bunu demirik bir çox hallarda, etiraf eləmirik filan, deyir filan, alqışlayıram. Amma siyasətçi kimi və yaxud da bilirsiniz məcbursuz və elə ki olmusuz dəyirmançı anlayıram, mən qaçmıram bir məsuliyyətdən. O baxımdan deyil, yoxsa bizim sizdən alışmağa çalışıram, öyrənirəm. Bəlkə gecikmirsinizmi? Tamaşaçılarınıza soruşun. Amma ziyanı özümə dəyir də uzaq. Bir ildir də, yox, təkcə ziyanı sizə dəymir, həm də seçicilərinizə dəyir, həm cəmiyyətə dəymiş ola bilərmi? Seçkiləri hazırlaşın. Baykot olamamız. Baykot söhbəti çox yanlışdır. Hani seçkilər olacaq. O seçkilərə hazırlaşın. Biz zaten hansı seçkilərdən gedir söhbət? Olmuş həmişə. Parlament seçkilərindən mi gedir söhbət? Nə zaman olacaq? Ən azından 5 dairə boşdur, ora olacaq. Və ora da əslində gecikilir. Yəni bax mən bu iqtidara da çağırıram. Yəni oturub Nəzarət Pənahov orada seçkilərdir bu 5 il. Yox, bir ildir sən niyə parlamenti axsaq düzdür ya yox MSK formalaşmalıdır. Yox şey var idi. MSK-nın bu vaxt aprelin deyəsən 15-ində bitir müddət. Ha, formalaşmalıdır artıq yeni heyət. Amma biz elə məktubu ona görə yazmışdıq MSK-ya partiyanın adına. Ondan sonra hər bir vəziyyət vardı. Qanuna görə də hər bir vəziyyət bitəndən sonra 3 ay müddətində seçki elan ola bilməz. 3 ay fevralda bitdi deyəsən. Yoxsa martda. Noyabrda bitdi. Fevralın sonu ya martında. Öncə o vaxtı bitdi. Yəni yenicə bitdi o müddət. İndi təyin oluna bilər bundan sonra. Yox, təyin olunmalıdır. Bilirsiniz, bunların vəzifəsidir, öhdəlidir, 5 nəfər deputat ya boşdur. 5 dairə seçilsin. Bizim tamaşaçılar arasında maraqlı bir kampaniya başlayıb bəylər. Hamı bir mənalı şəkildə uşaq pulu ilə bağlı yazmağa başlayır ki, Sevinç xanım, xahiş edirəm, sual verin, parlamentdə niyə qaldırmır uşaq pulu məsələsini? Uşaq pulu, uşaq pulu, uşaq pulu deyil. Var. Sizdən soruşurlar konkret olaraq ki, bu məsələ... Mən çünki ideoloji olaraq qəbul edirəm o məsələ. Mən sağçıyam, bu sol ideyadır. Mən prinsipal olaraq hesab edirsiniz. Hə, bu mənim üçün biraz ideoloji məsələ baxımından. Abay, bu sağ sol. Amma o məsələ haqqında çox danışıblar. Danışıblar amma Bilirəm, burada Siyavuş Novruzlu çox danışıb, Elman Nəsirov da danışıblar amma konkret qanun qəbul olunmayıb deyə uşaq pulu məsələsi ilə bağlı insanımız narahatdır. Heç olmasa onu edin. Heç olmasa bu məsələdə bizim dərdimizə bir çarə olsunlar. Erkin bəydən xahiş edirik deyə Azad Əliyev adlı tamaşaçımız da yazır ki, Erkin bəy bəlkə o işi həll eləsin, öz üzərinə götürsün, ən azından məsələ daha aktuallaşsın. Dəmin o təkliflər hazırlı. Mən ideoloji baxımdan biraz başqa cür yanaşıram bu məsələyə. Uşaq pulu məsələsində. Dövlət uşaq pulu, yəni demokratik böhran olanda təşviq eləyirsən də ki, Səhvuş Novruzovun sözlərinə yaxınlaşırsınız. Yox, niyə ki? Erdoğan da onu deyir, Putin də onu yeri gələndə. Amma hamısı da verir.
Erdoğan siyaseti odur çünkü. Erdoğan sırf deyirdi ki, biri özünün yerine, biri arvadının yerine, biri de dövlete. Üç uşağıdan aşağı olmaz. Bizim öyle bir siyasetimiz var mı? Olmalıdır mı? Önce bu suallara cevap vermek lazım. Olmalıdır tabii ki. Siz ahırdan başlayırsınız. Tabii ki yok. Biz bakın ben hemşe demişim. Biz burada sizden sizinle müzakere ne demiş? Demişim ki genç aileler bir en uzağı iki uşağıdan artık dünyaya getirmirler. Ve bu bizim artımımıza mani. Biz 10 yıl sonra bunun fesatlarını göreceğiz. 15 yıl sonra göreceğiz. Yani bunun hamısı insanların geleceğe inanmsızlığından bu başka problemlere direnen. Mesela uşaq pulu olan da depopulasiya insan, inkişaf etmiş ölkələrdə də gəlir. O arxeyinlikdən biz şərqi müsəlmanlıq və sosial problemlərdən mənzil problem. Ay so eyni uşaq pulu ilə uşaq pulundansa gənc ailələrə faizsiz şeylər verilməlidir. Onu onunla qarşılıq. Onu onunla üzbəz qoymalıdır insanlar. Yo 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 bəy. Bir balaca otaqda valideynin adı uşağın hərəsi bir vəziyyətdə qalır. 4 uşağın hərəsinə 150 manat versə onun 400 manatını kirə ödəyə bilər. 200 manat. 4 manat kirədə qalacaq. Bir otaqda 4 manatı kifayət qədər 2 otaq tuta bilər. Bax onunla onun qarşı-qarşı. Yox, təbii ki strategiya ona deyərəm. Onunla onun qarşı-qarşı qoymuruq. Yaxşı mənzil şəraiti yaradırsan birini digərini niyə vəziyyət ki, ikisi də ola bilməz mi? Niyə qarşı qarşıya qoyaq? Həm ev ver, həm uşaq pulu ver. İndiki şəraitdə uşaq pulu verib, harada qalıb yaşayacaq o uşaq? Ev də ver. Ha, o hər ikisindən birini gərək seçəsən. Niyə başlamışdır? Qəliz bir şey deyil axı o. Yəni, maliyyəsi nədir, özü nədir? Hə, ona görə deyirəm də ideoloji məsələdir. Hansı bucaqdan baxacaqsansa, oradan sənə o problemin açılışı görünür. Mən hesab edirəm ki, daha böyük problem var. Gənc ailə söhbət burdan gedirsə. Siz ideoloji ailələrə baxımdan, məsəl üçün, gənc ailələrə yeri gəlsə, pulsuz ev verilməsini də əleyhinəsiz də? Yox. Bax, onda yox. Sizi sol... Onu sol məqsədə... Yox, bir varsa sol məqsədə... Uşaq pulu ilə evinə çox müfət var. Bəzən sağ məqsədə çatmaq üçün sol ailələrdən istifadə edin. Orada uşaq pulu da elə eləyin də. Amma o sol strategiya uyğundur da. Bak, görürsünüz. Yox, mən də deyirəm ki, uşaq pulu verməklə sən o problemi çözməyəcəksən. Canını da alarım. Vallahi uşaq pulu versinlər, artımın sayına baxar. Valideyn uşağa xərcləməyə də bilər o pulu. Yani sen, ama şeyleri. Sen onun yaşayışını yaxşılaşırsan. Gənc ailələrdən söhbət gedir da. Təşviq odur da. Sən dövlət əhalinin sayını süni şəkildə artıra bilməz. Sən onun şəraitini yaxşılaşdırsan. Neçə dəfə imkanlı ailə tanıyırsınız ki, iki uşaqdan artıq yoxdur? Şəxsən. Yəni adət üzrə 2-3 uşaqdır arasında. Ya imkanlılardan gedir. Bəli. İmkanlıların 4-5 uşağı var. Yox, ola da 1-2 uşaq elə. Yəni şəhərləşmənin nəticəsidir də bu bəy. Bu hər yerdə belə gedir. İnsanlar kəndlərdən şəhərə köçdükcə, xüsusilə hər iki valideyn işləyirsə, baxın çox əsas tamaşaçımız var deyir ki, Erkin bəy soruşur ki, siz sağ mühafizəkarsınız. Açın statistikanı, baxın başqa ölkələrdəki dinamika. Yox, yox. Nə baxımlarınız? Bunlar o qədər belə deyək, qeyri-populyar fikirlərdir ki, kim bilir. Mən orasını düşünmürəm. Bəs ona deyirəm də cəsarətli olmaq kimi məqsədim yoxdur mənim. Amma bununla belə tamaşaçımız etiraz edir və dəqiqləşdirmək istəyir ki, Erkin bəy sağ mühafizəkardır, sağ mərkəzçidir. Yoxsa liberal sağçıdır, nədir, yəni hansı... Real hələ müəyyən eləmir, bax, öz ideoloji xərcləri. Mən daha çox mağazəkəm, əli söhbət məndən gedirsə. Aha. Məsələn, İlqar Məmmədov məndən daha soldadır. Sizi dəvət eləyirəm bizim partiyaya. Siz biraz din yönünüz var, mən dünyaya... Sağ mərkəzçi. Sağ mərkəzçi, yaxud mağazəkər bilirəm, amma sizin çox ağır din yönünüz var. Mən dünyadayam. O məsələdə bir qalsınız da. Yox, bə qalsınız da takmışam. Parlamentar idarə metodunda qəbul edirəm. Dünyəvi idarə metodunda qəbul edirəm. O dindar deyəndə mən namaz qılıb oruç tuturam. O dindarlıq olsa. Tək Allah da bizi kim bəy qədər dindar hesab eləsin ahirətdə, məsəl üçün deyək. Amma məsəl üçün, bu realda əslində o boşluq da var. Məsəl üçün, kim bəy parlamentdə təmsilçidir. Partiyanın yəni ən azı sədr qədərdir də indi parlamentdə təmsilçidir. Yox, elədir, dediniz, demədiniz, simonla, obraz olaraq, həm cəmiyyət üçün, media üçün, sizin azı İlqar Məmmədov qədər maraqlısınız, niyə statusunuz var. Amma Erkin bəy deyir ki, mən sağ mühafizəkaram, yəni o deməkdir, ailə, milli mənəvi dəyərə falan filan. İlqar Məmmədov da orada, nə bilim, plakat açılır, onun yanında İlqar Məmmədovun fotosu ki, mən neynəyərəm, özüm bilərəm, yanında da İlqar Məmmədov. Ya orada yaxşı da nətər yoxuydu. Ay yaxşı. Ay bəy nətər yox. Siz nə şəkildə o başqa mitingi. Nətər başqa feministlərin mitingi. Yox, nə bilim, nə eləyərəmin yanında deyir. Yaxşıdır. Yaxşı da belə olmadı ki. Abi, birini deyir, beşin üstünə qoydu. Şəkillərə baxar. Orada İlqar bəy var. Təbii var. Feministlərin aksiyasında İlqar Məmmədov var. Bəli.
Ya. İndi plakatın yanında diyor həmin aksiyadır. Yox, o başqa aksiyaydı. Ya o başqa. 8 martdır da bə. Ya başqa bir şey idi nəsə. Həmin o aksiya deyil. Ha bə feministlərin aksiyası idi. Hə, feministlərin aksiyası idi amma o aksiya. Küftə bişirmirəm, nəmləyirəm və yaxud da filan. Yəni bu məsələlər bizsiz əslində realdır bir ideoloji boşluqda var. Real əslində mən deyim xətirizə dəyməz vallahi. Yəni heçin demirəm. İstədiyimizi deyirəm. Real, real. Real ümumiyyətdə alınmayan bir yarı-yarımçıq bir projeyə və yaxud da bir əli uşaq dünyaya gələr, gözünün bir əyri, qaşının bir əyri, əli yoxdur. Elə bir partiya, anormal bir partiyadır. Tam səmimi deyirəm. Heç partiya olduğu ağır etirafı. Olmadı mı sizcə? Yox, siyasi baxım, mən təhqir. Yox, təbii. Məsəl üçün, Elkin Bey, haqqından deyirəm ki, məsələn, bu da belə. Mən təhqir saymıram bunu. Təhqir. Mən ağır. Anormallığı da ağır bir şey saymıram. Yəni, bizdə də bax bu anlayışları qarışdırma çox zaman. Biz elə bilək ki, nəyəsə normal desən, deməli, onu yaxşı bir şey sayırsın. Yox, normal mənəvi baxımdan, hətta hüquq baxımdan. Neytral bir anlayışdır. Yəni normaya uyğunluğu bildirir. Yəni cəmiyyətin qəbul elədiyi normal. Norma yaxşıdırsa, normal olan da yaxşı. Norma pisdirsə, normal olan da pisdir. Biz belə çox normaya uyğun gəlmək istəmirik, çünki o normaları yaxşı saymırıq. Ona görə anormal deyəndə mən qətiyyən təhqir saymırıq. Adətən amma normalda cəmiyyətin böyük əksəriyyətin qəbul elədiyi dəyərlər olduğu üçün və biz də demokratik cəmiyyətdə yaşadığımız üçün, səs verməklə keçdiyimiz üçün, düzdür bəy? Yəni, siz yəni indi bir alimin səsindən seçilməmişsiniz də, beş fəhlənin səsindən. Yəni, demək, real heç seçiciyə də oynamır. İzah edə bildim. Ya onda necə hakimiyyətə gəlmək istəyir? Bu da maraqlı. Mən nə sualdır? Partiyanın... Bu sualdır. mən real təmsil etmədim. Adam ola sizə nə deməyə gəlir? Ya onda niyə varsınız? Onda deyə bilərsiniz, tam razıyam. Yaxşı cavabdır, sizə nə? Bəli, onda baxın, mən sizə qeydiyyatdan keçdilər də Ədliyyə Nazirliyinə. Siz də keçdiniz də? Yox, vurğuluyursunuz. Yox, yox, yox. Mən onu neqativ al kimi demirəm. Bu çoxdan olmalı idi. Amma yox, nəyi demək istəyirəm? Qeydiyyatdan keçməyin bəlli kriteriyaları var da, məsələn, qanunvericiliklə təsbit olunur. Orada da partiyaların funksiyası, məqsədi, niyyəti var. Bəli, yavaş bir şey eləyirik onu. Yox, yəni sözümün canıdır ki, biz hakimiyyətə də gəlmək istəmirik, səs də yığmaq istəmirik, o qanunvericiliyə ziddir ki, nəyə verir? Biz öyle söz deməmişik. Və təbii ki, məqsədimiz də o deyil. Onda bəs siz aristokratiya... Elə görünürsə, o ayrı məsələdir. Bəs siz aristokratiya qurmaq istəyirsiniz partiya olaraq? Yox, aristokratiya bizdən onsuz alınmayacaq. Yox, niyyət olur. Mən istəməyimdən asılı deyil. Yox, alınmayacaq. Biz aristokratiyanın kökündən baltaladılar, ora geriyə qayıdış yoxdur. Biz aristokratiya olmayacaq. Mən də razıyam ki, İlqar bəy gəlsin. Çünki Elkin bəy... Vallahi... Artıq 5-ci dəfə deyirsiniz. Amma artıq buradayıq üçümüzə. Yox, sənə görə demirəm. Yox, yəni düz deyil. Statist baxımından. Sədirdir, mən sədir deyiləm. Temperament baxımından. Məsələn, İlqar da biraz coşa bilən adamdır. Siz də maşallah coşursunuz, narahat deyil. Amma bir maraqlı məqam odur ki, insanımız da soruşur onu, maraqlanır ki, əslində haqlı və məntiqli bir sual verdi ki, ictimaiyyəti xalqa hesablanmamısınız. Xalqa niyə hesablanmamısınız? Va, yəni, sənə nə cavabı bütün, cavab deyil axı. Belə deyək də, onda gəlin belə deyək. Biz qayıdırıq biraz bir neçə il bundan əvvəlki söhbətlərə, realla bağlı suallara. Biz Ümumi Xalq Partiyası olmaq çalışmamışıq heç vaxt. Belə bir qarşımıza məqsəd də qoymamışıq. Və əslində partiya latın sözü olaraq hissə deməkdir. Yəni sən istənilən halda cəmiyyətin yalnız bir hissəsini içərisində qazana biləcəksən. Də ona görə strategiya bu olub bizdə həmişə ki, biz öz elektoratımızı tapaq, ya formalaşdıraq, yaxud çevrə quraq. İndi ideal olaraq biz bunu orta sinif adı ilə götürmüşük. İndi bizdə klasik mənada orta sinif üzr istəyirəm, yoxdur. Yoxdur, bəli. Onun bir sıra çətinlikləri var. Məsələn, orta sinif meyarlarına uyğun gələn insanların çoxusu məmurdur. Məmurdur, bəli. Onlar da yapın üzrə. Mən bəli, sağ ol. Yəni, bir problem oradan çıxır. Normalda empatiya baxımından, təbii ki, biz özümüzü heç kəsdən qırağa çəkmirik, biz də xalqın içindəyik. Deyilsiniz, bəli, vallahi o da deyil. Onu deyərsiniz. Məsələn, real, real bir dənə söz deməyək, real funksionerləri zamanında, üzr istəyirəm bu ifadəyə görə, dedi ki, biz ağzı qara gədələrə hesablayıb siyasət aparmaq. O kim dedi abi? Araşdırın, biz sizə deyərəm onu. Nə araşdırın? Buradan bura deyirsiniz. Natiq Cəfəri. Natiq Cəfəri. Ağzı qara nə? Ağzı qara qədə, yəni də bu qara güruh demək istəyir. Mən Natiq Cəfərinə elə şey eşitmişəm. Mən eşitmişəm. Natiq bəy qoşula bilər. Özəl söhbətdə. Natiq bəy qoşula bilər eşitmişəm. Qaxtı ki, məşhur yaxşı, hamını eşitdi. Mən Natiq Cəfərliyə yaraşdırmıram o sözü. Belə bir söz dediyinizə inanmıram. Xatırlısınız, LCD monitorlar haqqında bir polemik var. Hə, o heç də. Nə, heç bəy, cəmat çörək tapmır, bu deyir ki, mən LCD-yə baxıram. Ay, da, bəy, mən nə deyirəm? Nə deyirəm? Sonda niyə deyirdi televizor adiyyatı yoxdursa? Dedi vaxtında... Nə demişdi, bir dənə,
biz LCD-yə baxırıq, biz elit təbəqəyisiz, pis fakirlər ifadəsi var. Xalqa, ya, gedin iş bizdən, pis fakir. Ya, bak, bu yanaşma. Çardığınız yanaşma olub. Mən də seçiyəm da. Abi, cəmiyyət onu çıxar. Kim alqışladı o ifadəni? Yox, bitti də o məsələ. Niyə bitir? Niyə bitməli? Fikri dəyişib, üzr istədi. Kimdən üzr istəyir? Televizora görə. Bu təbii ki. Bəy, yaxşı. Abi, mən desəm ki, mən 500 manatlıq kostüm geyinirəm. Bu 500-dən aşağı kostüm geyinənlər mənlə polemikaya gələ bilməz. Biz ona görə üzr istənilir. Təbii ki, xalqın 80%-ə qədər 500 manatlıq kostüm geyinənmirsən. Ona görə seçki olur və siz uduzursunuz o seçkini. Bu da olur sizin aldığınız qiymət. Üzr istəmək nədir? Adam hər sözə görə üzr istəyirsə, o da ifadə azadlığı olmur. Yox, üzr istəmək. İnsanlar istəyirsiniz ki, insanlar açıq danışsın. Sizin rəqiblər, mənim kimi rəqiblər bunu qoyacaq. Başqa masa üzərində qoyacaq. İndi İlkin bəy deyəcək ki, bu bizim sizin xeyrinizdə nə istəyirsiniz? Allah razı olsun. Onda mən fikrimi geri alıram. Siz İlkin Məmmədə o bir dənə də telefon sürətli internet bağışlayın, problemdə növbəti seçki. İlkin bəy, insan sözünüz varsa mənə deyin. Başqaları sədrim Cəfər bəy. Sizə sual verən insan. Yox, mən kimi partiyamızın sədrini burada müdafiə eləsi deyilim. Nə sözünüz var deyin. Ona, mənə, başqasına. Sadəcə yox. Bəzi sözləriniz inandırıcı gəlmədi mənə. Bu ağzı qara falan söhb. Televizoru bilirəm, qatırlayıram. Amma olubsa mən də burada müraciət edim Natiq bəyə. İstəsə buyurub qoşula bilər ki, elə bir açıqlama veribmi, verilmi, anında dəqiqləşdirə bilər. Mən bəyə olsun, mən də onu bəyə yazsın, tamaşaçılar da yazsın. Bilmirəm, mən izləyəm. Amma sizdən soruşur ki, Erkin bəy, 300 manat maaşla, belə deyək, Ceyhun Mustafayev adlı tamaşaçımız qeyd etdim onu ki, 300 manat maaşla bəyəm Erkin bəy dolana və ailəsini saxlaya bilərmi? Vizə təklif eləyir ki, ya uşaq pulu verilsin, ya da ki, ailələrə... Siz bəyə 300 manatla dolanıb da, onu biz deməyik. Yəni, belə deyək, bax, empatiya demişsiniz. Mən düzdür, belə, bax, indi nə desəm, biraz özümü tərifləmiş və də biraz pafosa girmiş. Amma bəzən hiss eləyirəm də, ya məni tanımadıqlarına görə, ya ümumiyyətlə, Milli Məclisə qarşı ümumiyyə belə bir mənfi münasibətdən doğan şeylər var ki, harınlamısınız, yeyirsiniz, ciblərinizi doldursunuz, nəmdə. Mən 7 il işsiz olmuşum. Bəli, xatırlayıram. 12 ili daha çox çətin oldu. Dostlar kömək eləməsi. Yəni, pulsuzluq nə deməkdir, bilirəm. Bəli. Kitablardan yox. İşsizlik nə deməkdir, bilirəm. Müəllimlərin maaşı. Mən 12 il müəllim olmuşam. Özdə 90-larda və 2000-lərin əvvəllərində. Daha az maaş alınan vaxt. Yəni, müəllim də nə deməkdir? Çox az maaş alıb rüşvət almamaq nə deməkdir? Onu da bilirəm. Yəni, mənə belə emosional şantaj eləməyin də. Yəni, Erkin bəy bilir 300 manat. Yaşamışam da ondan da... O zaman insanımız deyir ki, xüsusilə də bilirsə bu məsələnin həlli üçün müəyyən işlər görməli deyilmi ən azından? Görməliyəm. Amma kim deyir ki, görmə? Deyir, bizi niyə seçim qarşısında qoyur ki, ya... Ya ev, ya uşaq. Ya o ev, ya uşaq. Tamaşaçımız soruşur, mən soruşuram. Elə demirəm. Deyirəm ki, bu gün uşaq pulu belə dağıdılsa, o çözüm deyil. Çünki daha təməl problemlər var. Sən onsuz da uşaq pulunu alıb, yenə o bir otağın içində 5 nəfər yaşayacaqsınız. Ondan sonra mənzil şəraiti yaxşılaşdırılmalıdır, pul oraya xərclənməlidir. Mən debata gələndə anamı diş həkimində qoydum, çıxanda çıxabat keydici ilə o çıxa-çıxa. Tural, Elkin bax, ziyalı adamdır. Şimdi səlgəli bax, Elkin bəy ziyalı. Yəni, zaten Elkin bəy haqqında o ziyalı obrazı var. Və mən yenə deyirəm, Elkin bəy. Mən şey eləmirəm. Yox, mən sizə başqa bir şey deyirəm. Yox, mənim sözüm, baxın, mənim sözüm Elkin bəyin şəxsinə deyil. Onu təmsil elədiyi partiyaydı. İndi, məsəl üçün, İlqar Məmmədov gəlsək, daha rahat olardı. Çünki müdafiə eləməlidir xəttini, kursunu. Bu, əslində, həm də bir meydandır da. Biz tamaşaçılara təqdim edirik öz siyasi xəttimizi, kursumuzu, rəqib. İntriqa bilirsiniz niyə yaranmır? Çünki mən əslində öz partiyamıza, özümə daha təqdim yanaşıram. Sadəcə bir çox şeyləri demirəm. İçimizdə deyil. Bizdə də belədir, tənqidi yanaşanda ya partiyadan çıxarlar, ya partiya sədrini istifaya göndərərlər. Siz də heç birini eləmirsiniz. Yenəcə qurulmuş o qədər. Qeydiyyatımızdan heç bir ilkəşməyik. Maraqlı suallar var. Qarşıda seçkilər var, ora hazırlayın. Bəli, elə insanımız da onu deyir ki, seçkilər olacaq. Amma sizdən soruşan da var ki, indiki parlament buraxıla bilərmi Erkin bəy sizcə? Yəni, belə bir ehtimal mümkündür. Səs mələrsiz buraxılmağa, özünü buraxmağa. Hə. 5 qol. Nəyə görə? Qeyradekvat məsab edirsiniz bu parlamentdə? Çünki mən daha demokratik bir parlament istəyirəm. Orada müxalifət fraksiyasının gerçəkdən qurulmasını istəyirəm. Özünüzün yenidən də orada təmsil olmasını istəyirsiniz mi? O, biraz nisiyə söhbətdir, bilmirəm. Niyə nisiyə bəy? Proporsional seçki olsa, bəlkə partiya siyasiyyətinə gedərəm. Majoritarmış. Biraz mənim xasiyyətmə olun deyil. Elkin bəyin yeri bilirsiniz. Parlamentdə, parlament aparatı var da, səhv eləmirəmsə, Elkin bəy, parlament aparatı var. Məsəl üçün, Səfa Mirzəyevin yerini çox gözəl namizə... Səfa Mirzəyevin
Yani ben dəstəkləyirəm. Niyə tam bürokratik ölkənin çox görkəmli bir hörmətli. Yəni Allahsanı sağlasın. Yox biraz dincəlsin də, yaş baş keçsin. Elçinəyə tamaşaçımız soruşur ki, nəyə görə yaxşı? Yəni demək istədim ki, üzr istəyirəm. Mən biraz böyüdüm ki, bəlkə mənim şəxsimdə fokuslanmasın. Majoritarla proporsional sistemi həm də biz axı insandır da, insanın temperamenti var, xarakteri var. Təbii. Məsələn, adam var həvəsli. Mən biz uşaq oynayan, uşaq olanda Novruz bayramında papaq atma söhbəti var da. Növbə ilə get bax. Mən ona belə utanırdım ki, mən tanımadığım adamı qapısını döyüm. Özünə mənə biraz şirniyyət ver. Yox, bu bunun şəxsiyyətlə əlaqəsi yox. Bu xarakter məsələsidir. Eyni şey, tanımadığım qapısını salam mələkim mən namizədir. Amma bir de var partiya siyasi. Niye siyasette siz bey o zaman? Ha, mecbur oldum da. Üniversiteden çıkarttılar sonra. Dostları tuttular, işsiz kaldılar. Mecburen geçti. Bizim siyasiyenler ortalıkta kalanlar. Ben bir şey diyeyim. Bir var proporsional seç. Onda partiya da resursunu bilir. Bilir ki, məsələn, hansı adamı necə işlədə bilər, hansı adamı siyahı hara qoya bilər. Bəli, çəncəyə də qalır. Hani çəncəyə yerə qoya bilər, hansı şəxsi nüfuzu var, amma məsələn, həvəsi yoxdur. Bunun plus mənfi cəhəti də bu müsbət cəhətidir. Başqası əksinədir, bacarıqlıdır, işgüzardır, həvəslidir, amma biliyi yetmir. Yəni partiya özü o siyahını düzüb qoşur. Majoritar o imkanı vermir sənə. Insan, səndən daha həvəsli, səndən daha bacarıqlı, səndən daha mediatik insan səni ötəcək. Nə olsun ki, sən biliklisən, bacarıqlısan, nüfuzlusun. Popülyar sözlər. Hələ bunun üstə pul da gəlsə, ümumiyyətlə baxın sən. Mən bu məsələdə baxım, majoritar seçki sistemi Azərbaycan parlamentar sisteminin belini qırıb. Oturub rayonda dana saxlayır, indi mən daha belə rəngli şəkildə deyim. Dana saxlama pis deyil axı bən. Bəndə deyilsin ağzı qara. Yox, bax, hər şey. Onun hansı kontekstdə danasını utarsın? Düzdür, yox. Yəni Avropa qapıları istehsal edən adamın parlamentdə nə işi var? Şirkətin adı Avropa qapılarıdırsa, qapının Avropa asosiasiyası var. Yəni bu adamın şirkətinin adı Avropa qapılarıdırsa, bunun parlamentdə nə işi var? Bir adam, o inkar eləyir mi onun siyasətçi olmadığını? Təbii ki, inkar eləyir. Şirkətin adı qoya bilməyən adam parlamentdə nə edəcək? Yox, məncə şirkəti olan siyasətçi olmadı. Yox, olsun, amma imtina eləsin. Təmiz kökü. Baxın, bu məsələdə biz onu deyirik. Rayonda pul paylayır. Biz namizəd olanda Erkin bəy bizim qədər birbaşa insanlarla işləməyib. Bilirsiniz nə edir? Biri gəlir ki, bank kreditimi bağla, biri gəlir onu edir. Qardaş, mən namizədəm. Mənim milyonum yoxdur. Mən hətta deputat olandan sonra belə sənə heç nə verir. Düzdür, məsələn, mən hətta deputat olandan sonra indikindən fərqli olaraq insanlara pul paylayamayacağım. 2500-3000 maaş alsam, onu yenə deyim, 100-100 bölsəm 30 adamı təbrik eləmədim. Bayramı təbrik eləmədim. Eynin, baxın. Yox, düz deyil, baxın, o yanaşma. Ya bu məsələni dövlət insanlara təlqin eləməlidir, təbliğ eləməlidir, hər öz işini görür, Sosial Müdafiə Nazirinin işini deputatdan gözlənilməməlidir, belə deyək, hüquq mühafizə orqanlarının işi deputatdan gözlənilməməlidir. Ya da ki, bilirsiniz, mənim yeni təklifim var, elə bunu hesablamışıq da, 75 milyon manat eləyir. Hər deputata aylıq 50 min manat dövlət büdcəsindən dairəsində xərcləmək üçün vəsait ayrılmalı, təbii ki, nəzarətdir. Çünki insanlar nazirə əli çatmır, prezidentə əli çatmır, komitəyə, birbaşa nazirin atasının evini tanır, anasının dairədən seçilmişsən də, evin orada, işin orada. Tap gəlir qapıva ki, mənim borcum var, uşağımın təhsil haqqı var. Heç olmasa, rəsmi, məsələn, 50 min manat hər deputatın dairə üzrə ayrılsa, deputatın şəxsi, belə deyək də, o qənaətinə uyğun. Yəni, o deputat bilər ki, mən tam səmi deyirəm, bu gün mənə danışmaq çox rahat. Məsələn, Amerikada elədir. Amerikada hər kongresmenin şəxsi bir şey, yəni dövlətin ona aydığı pul var və o pulun sərəncamcısıdır. Təbii ki, məsuliyyəti var, hesabatlılığı var. Və o dairəsinin Vaşinqtondan məsafəsini, filanı, hər şeyi, xüsusiyyətini nəzərə alaraq özü bilir. Məsələn, istəsə, məsələn, əgər lazım isə, iki nəqliyyət vasitəsi alır. O birisi deyər ki, mən elə dairəmdə yaşayıram, kongresin binası da yandadır, mənə nəqliyyət vasitəsi lazımdır. Kimsə deyəcək ki, mənə nəqliyyət vasitəsi lazımdır, özü ikisi azdır, üçü lazım. Kimsə deyəcək ki, mənə bir köməkçi bəsdir, kimsə deyəcək ki, mənə 10 köməkçi lazımdır. Kimsə, nə bilim, sosial sorğu sifariş verir. Yəni, sən özün kongresmen olaraq, sənə ayrılmış bunun sərəncamçısısan. Təbii ki, qəpiyinə qədər hesabatını verirsən, hesabatını verirsən,
Ama o pulu necə xərcləmək özün qərar verirsən. Bizdə biz çox uzağıq. Mən sizə deyim, Elçin bəyin bəxtini sizə gətirib həm də. Elçin bəy deputat seçkilərindən bu tərəfə toylar yığışıb. Dairəsində, yox, tam səmimi deyirəm. Dairəsində deyirsən, 10 dənə toy olsaydı. Toya gedən əvəzkar. Yox, 10 toy olsaydı ya getməyə bilməzsiniz. Bəy, gələcək seçki almır, insanlar üçün müqəddəs şeydir. Onun toyu. Vallahi əgər səs yığmaq üçün toya getmək lazımsa mən getmirəm. Həm də yox. Mən o səslə lazım. Siz bilmirsiniz, bizim seçkini bilirsiniz nə oldu seçkidə? Yas yer atamın yas yerində iştirak edib, oğlumun toyunda iştirak edib, oğlumun kirvəsidir. Yəni biz xalq olaraq bu və bu bizim milli mənəvi dəyərlərimizdir. Biz bunu dəyişməyə bunu dəyişmək istəmirəm. Mən istəyirəm, mən sabah deputat olanda mənim dairəmdə kimsə məni çağırsın, mən toya gedərəm, amma mənim başqa şey içimi yandırır ki, o seçici, onun toyuna gəldiyimə görə mənə səs lazım. Bəli, məhz ona görə. O səs lazım. Bəs, məhz ona görə deyir. Bəs, toya gedərəm, yasa da gedərəm. Onda demokratiyanı yığışdıraq da. Onda deyək ki, seçilmişlərin seçilmiş. Mən alıram, mən nə demək istəyirəm. Mən öz yanaşmamı deyirəm. Bilirəm, o səs yığmaq üçün mən toya yasa gedəsi deyil. Tamaşaçıların bir məqsəriyyəti amma yenə də ağlımda səs yığmaq kimi bir məqsəd olmayacaq. Tamaşaçılarımızın böyük əksəriyyəti sonda bu sualda verim. Soruşurlar ki, nəyə görə Qarabağla bağlı müzakirələr keçirilmir Milli Məclisdə? Qarabağla bağlı bizim ağrılı mövzularımız və suallarımız çoxdur. Milli Məclis bu məsələyə çox soyuq yanaşır. Elə Elkin bəydən ən azı onu soruşun deyə Sevinç xanım deyə suallar var. Niyə Qarabağla bağlı məsələ gündəmdə deyil parlamentin? Belə deyək də, müharibəni udmuşuq. Ərazimizin böyük səsini bərtanmışıq. Təbii. Prezident Ali Başkanadan kimi deyir ki, orada status olmayır. Narahat edəcək bir məsələ olur ki. Yəni, deyilsə elə belə demir. Hər halda bu məsələdə ona güvənməyə tərəfdar ya. Suallarınız yoxdur sizin bir var, parlamentari var, olaraq narahat edən məqamlar? Mətbuatda da deyirəm, Milli Məclisdə də deyirəm. Hı-hı. Bax, indi bizim nəzarət, bunu nəzarət etmədiyimiz ərazilər var. Orada bizdə indi bax, əvvəl Çırağov işi ki, Ermənistana qarşı bizim vətəndaşlar oturdular. Orada evet, Avropa evet. İnsan Hakları Məhkəməsi Ermənistanı insan haqların pozulmasına görə məsul saydı. Halbuki Ermənistan orada özünü müdafiə etməyə çalışır ki, ora bizim ərazi deyil, biz ancaq öz ərazimizdə məsuliyyət daşıyırıq. Avropa İnsan Hakları Məhkəməsi effektiv kontrol belə bir doktrinası var onun. İşğal sözünü işlətmək, əslində eyni şeydir, amma işğal sözünü işlətmək məhkəməyə yaraşdırmırlar deyə effektiv kontrol yazır. Yazır ki, Ermənistan bu əraziləri effektiv kontrol Ermənistan əlindədir. Ona görə oradakı pozuntulara görə məsuliyyət verməz. İndi mən də deyirəm, bunu deyirəm, açıq deyirəm. İndi effektiv kontrol Ruslarda. Və orada olan pozuntulara görə məsuliyyəti Rusiya daşıyır. Bizdə olub bir neçə dəfə bizim jurnalist getmək istəyib Ağdəriyə, onu buraxmayıb. İndi yaxşı, indiki dönəmdə kimsə deyə bilər ki, bəs öz vətəndaşlarımız hələ ki, minatlarımız öz hökumətimizlə məhdudlaşdırır. Amma bir gün, heç deyir, bu baş verə bilər də. Hələ bu, buraxılmama hərəkət azarlığından məhdudlaşdırılması, bu bir yana daha çox pozuntular ola bilər. O cümlədən ermənilər, oradakı ermənilərin haqqıları pozula bilər. Bunun məsuliyyətini kim daşı? Azərbaycan? Yox. Ermənistan? Artıq yox. Rusiya. Rusiya. Bunu mən deyirəm və burada əgər pozuntu olacaqsa, artıq şikayətlər Rusiyaya qarşı getməlidir, Avropa İnsan Hakları Məhkəməsinə. Hesabat tələb olunmalıdır. Bu məsələn bir yanında, bir epizodudur. Mümkün ola biləcək gedişatlardan biridir. Sülh məramlılıqla da bağlı mən demişəm ki, Rusiya sülh məramlı deyil. Orada statusuna görə sülh məramlı hansısa beynəlxalq təşkilatın qərargahına göndərilir. O bir qayda olaraq bir dövlətin hər bir hissəsi olmur orada. Onun həm ərazi, həm müddət, həm başqa mandatında məsuliyyət müəyyən olunub. Hesabatlılıq var, o hesabat Rusiya ilə bağlı heç nə yoxdur. Nə qərar var, nə hesabat var, nə bir şey var. Bunu da deyirəm. Və bir tək mən demirəm, başqalar deyənlər var yəni bunu. Yəni, burada bax, başlanışda deyirdik ki, bəs deputatların hansısa məsələ ilə bağlı, ümumiyyətcə səsi çıxmır, amma bu məsələ ilə bağlı çox açıq fikirdə olan deputatlar var, onlardan biri də mənim. Yetərlidir mi sizcə parlamentin Qarabağla bağlı məsələdəki mövqeyi və ayrı-ayrı deputatlar səviyyəsində edilən çıxışlar, həyəcan təbirinin çalınması, hansısa mövzuda? Siz indi mən deyəcəm, o elə çıxmasın ki, Elkin bəy nə deyir, mən də onun əleyhinə danışıram qətiyyən, amma mən düşünürəm, parlamentin edə biləcəyi daha çox şeylər var bu məsələdə. Məsələn, biz hesabatı Rusiyadan almalı deyilik, indi düzdür, faktiki siz dediniz. Yox, mən dediyim, bu insana effektiv nəzarətlə bir. Amma mən, biz deyirik ki, ordumuzdan tələb Prezidentdən tələb eləməliyik. Deputat kimi mən məsələn tələb eləyirəm ki, Cənab Prezident çıxart Rus qoşunlarını oradan. Üç tərəfli bəyannamənin şərtləri pozulub, Rusiya öz işinin öhdəsindən gəlmir, Ermənistan da öz öhdəliklərini icra eləmir. Bizə tam hüquqi əsas var.
biz bu üç tərəfli bəyannamədən çıxırıq və öz ərazilərimizi terrorçulardan təmizləyirik və öz effektiv kontrolu öz əlimizə alırıq. Və biz bu istiqamətdə işləməliyik. Yəni suverenliyi bərpa eləmək. Ya ermənilər artıq başlayıblar. Bizim əskərlərə daş atırlar, yol kəsirlər, Türkiyə bayrağı yandırırlar. Bunlar hələ də biz keçən dəfə də söhbət edirdik. 89-cu ilin abavasında da yenə güya xalq amilini qabağa biz artıq dünyanın ikiyüzlülüyünə, məsəl üçün bu indi Avropa məhkəməsi filan deyirik də filan mən artıq onların ədalətini filanını boş vermişəm. Yəni biz gücümüzü, tankımızı, topumuzu salmayıq, yeri gəlsə orada əhalini gedirdi də. Orada qovmalıyıq. Rus gəldi, girdi ora. Bəs indi İndiki mərhələdə Rusiyayla müharibə. Həmin ərəfədə ki Rusiya Azərbaycan, indiki ərəfədəki Rusiya Azərbaycan deyil də. Yəni nisbətən bizim xeyrimizə vəziyyət dəyişir. Yavaş yavaş. Rusiya Türkiyədə bura gəldi hərbi gücü ilə. O da var və Rusiya sübut olunur ki, bir tərəf deyil. İlk dəfədir ki, 200 il tarixində ən azı bu bölgənin Rusiyanın içinə girdiyini. Rusiya heç vaxt burada özündən başqa heç bir hərbi gücü qəbul etməyib. Amma məcbur oldu. Türkiyə indi burdadır. Bu böyük bir addımdır. Başlanğıcdır. Tələsdirmək lazım biz, deyil. Bax, biz üzərimizə düşən eləməli. Bax, mən məsələn Elkin bəyə tövsiyəm nədir? Tövsiyə deməyə indi. Olur, nəyə tövsiyə olur? Məsəl üçün, müxalifət partiyası bir dəfədir də tutaq. Dursun desin ki, ümumiyyətlə qoşunumuz girməlidir. Nə deyək? Qarabağ, keçmiş Dağlıq Qarabağ ərazisinə. Zaten bir səslə qoşun ora girəsi deyil və parlamentdə Yeni Azərbaycan partiyasının çoxluğu var. Amma qıraq kənarlar eşitməlidir ki, bu tələb var. Kənar səsləri eşitməlidir, kənar qüvvələr Ermənistan, Rusiya havadara bilməlidir ki, bu alternativ var. Bəli, o, bax, canlı elə olmalıdır. Biz deməliyik. Sosial şəbəkələrdə də demişəm, müsahibələrində demişəm, indi də burada deyim. Yəni, əgər söhbət mənim səsimdən girməsəm, bunu deyirəm. Amma indi, yəni, prosto ordu girsin filan bu dərəcədə demirəm, amma faktik olaraq problemin kökünü göstərirəm. Elkin bəy, məsələn, Mironov nədir? Orda əmr verən mən deyiləm. Mironov nədir? Gördüm ha. Ya Mironov belə balaca adam deyil də. Yəni fraksiya o boyda parlamentdə durur deyir ki, ümumiyyətlə bu dövlətlərin, yəni bizim qonşu dövlətlərin suverenliyini şübhə altına alır ki, nə dövlət? Ya xeyr ola biz deyə bilmərik. Yəni biz bu qədər politkorrekt olmalı deyilik deyə düşünürəm. Məsələn mən bu yaxında zəng inşallah gələn Novruz bayramı Zəngəzurda keçirək dedim. Baxın, Fransanın deputatları, Fransa deputatları tweet atdılar. Figaro qəzetinin sahibi tweet atır ki, Azərbaycan, bəli biz Zəngəzuru istəməliyik ki, Qarabağdan gözlər çəkilsin. Və biz Zəngəzuru hədəfləməliyik. Hə, bu büyümə müxalifət kimi bunu rahat deyə bilirəm. Onu da demişəm də. Amma sabah ictimai televiziyada onu demişəm. Sonra mənə qınadılar. Səhv qılıb. Halbuki, mən demək ki, biz ordumuz gedib Zəngəzura. Yox, elə ordumuz getməlidir də, ordumuz azad eləməlidir. Yumuşaq güc zadı yox, elə deyirik cənab hakim, elə ordu getməlidir. Amma məsələdə bilirsiniz nətərdir. Parlament getsin, belə bir çıxmasın, Yeni Azərbaycan Partiyasının deputat heyəti getsin, yumuşaq güc eləsin. Biz bu. Ordu biraz başqa söhbətdir. Bəli, elə o deyə, valla ordu. Parlament ordunu idarə eləyir. Baxın, və idarə heç bir ölkədə, heç bir ölkədə. Elkin bəy, bir sual da, 27 sentyabra qədər Azərbaycanda fəaliyyət göstərən neçə partiya Qarabağı müharibə yoluna azad edilməyin tərəfdarı idi? Biz demişik. INS Çeymi YouTube'u açın bakın. INS Çeymi de onların YouTube'unda. Ben bunu demişim. Siz demişsiniz. Parti olarak demişsiniz. İlgar Məmmədov. Hələ müharibə başlamamışdı. İlgar demirdi ki. Tovuz döyüşlərindən sonra ITV-də də demişdi. Bəli, İlgar Məmmədov həmişə xalqlar dostluğu filan. Gecə mənlik diyor. İndi biz kim idi? Gecə mənlik demişdim. Bu evin yerəsi real təmsilçisi. Bu real təmsilçisi. Ekibə bu evin böyük kimdi? Parti rəhbərliyi səviyyəsi. Bizə də yanaşmırıq partiyaya. Aydındır. Mən sizə çox təşəkkür edirəm bəylər. Çox maraqlı, çox pozitiv və çox belə dinamik bir debat oldu. Əslində Elkin bəy hər nə qədər mən debat adamı deyiləm, məndə temperament tamam fərqli desə belə, mən sizi bugün bu verilişdə, mən sizi bugün bu verilişdə kəşf etdim. Çox gözəl debat. Debat gələcək üçün məsələ kimi çıxır. İki dənə müxalifət arası, iki müxalifətçini çağırırsınız. Düzdür, yəni. O məsələlərdə prinsipal fərqlər var. Yenə də var. Fransiski olsaydı, rəqib olsaydı, nə qədər yerdə toxuşdunuz siz? Olur da, təbii ki, hər söhbətdə fikir müxtəlifliyi ola bilir, amma bu tam debat o deyil də. Debat iqtidarla müharibət arasında olur. İnşallah növbətdə mənə sizə bir iqtidar gəlir, təfin gəlir. 120 deputatdan yəni 10-lısa 110 deputat. Alıram, mən onsuz da başqaların yerinə söylməyə artıq alışmışam. Ya ailəməsin. Ya parlament deyəm deyə iqtidarı təmsil edirəm kimi bəzən algı var. Hökuməti yerinə mənə
Yok, bizde yoktu. Bizde sadece olarak Erkin Qadirli parlamentte temsil olunan müxalifət nümayəndəsidir deyə o cür tərəflər olarak sizi tərəf olarak seçmişdik. Ona göre de size bir daha teşekkür ederim. Maraqlı bu debat için. Değerli tamaşaçılarımız size teşekkür ederim. 3000'e yakın insan YouTube üzerinden bizi izledi. YouTube ve Facebook üzerinden bizi izledi. Canlı canlı. Bu demektir ki gün ərzində 10 binlere, 20 binlere, belki de 100 binlere çatacak bu verilişin izlenme sayı. Verilişin sonunda sizden yine ənənəvi xahişim edirəm. Hissedirəm ki, pür diqqət verilişe baxmışsınız. Bəyənmək və paylaşmaqda bir qədər unutmuşsunuz. Bəyənin və paylaşın ki, gün ərzində daha geniş auditoriyada bu maraqlı, enerjili debatı izləyə bilsin. Sizinlə hələlik sağollaşırıq. Təxminən 45 dəqiqəlik bir fasiləmiz var. Saat 14:00-da yenidən bu efirdə maraqlı bir söhbət sizi gözləyir. Hələlik isə sağ olun, salamat qalın. Sağ olun.